Çox sağ olun. Bütün dinləyicilərimizi salamlayıram. Uca Allahın salamı, xeyir bərəkət üzərlərinə olsun. Rəbbimizə həmd sənə olsun. Amin. Uca Allahın salamı, salavatı Peyğəmbərimiz sallallahu əleyhi və səlləmun əhli beytin üzərinə olsun. Uca Allah təala bu günümüzü, bu Ramazan günümüzü daha xeyirli bərəkətli eləsin. Amin. Artıq Ramazan həqiqətən də sürətlə irəliləyir. Biz dünən gözəl mövzuya toxunmuşduq. İnşallah çalışacağam o mövzuları davam etdirək. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm həyatı çox önəmlidir. Bir insanın, bir möminin Peyğəmbərimizin həyatından özünə nümunə götürməsi, onun kimi gözəl əxlaqlı olması. Baxın, biz Peyğəmbərimizin hələ peyğəmbərlikdən əvvəlki dövrünə toxunduq. Vəfa, əxlaq, tərbiyə, yəni insanlara nümunə. Görün, Peyğəmbərlikdən əvvəl belə olan insan Peyğəmbərlikdən sonra Cəbrail ilə görüşəndən sonra görünədir. Ona görə Peyğəmbərimiz gözəl bir tövsiyəsi var. Hər zaman deyərdi, baxın, İsbiru, səbirli olun, mov'idukum, sizin də mənim görüş yerimiz hovuzun başıdır. Onu gördü ki, mənimlə görüşənə qədər səbirli olun. Biz hər işimizdə Peyğəmbərimiz sallallahu aleyhi ve səlləmi özümüzə nümunə götürməliyik. Ona görə deyir ki, həyat bax belədir. Yəni, həqiqətən də baxın, Allah da Peyğəmbərimiz sallallahu aleyhi ve səlləmin birinci evladını götürdü, sonra ikinci evladı, oğlan uşaqları özüdür. Nəyə görə? Yəni, bütün həyatı Peyğəmbərimizə öyrədir. Həyat belədir. Sən də Allahın qulusan. O Peyğəmbərdir, amma Allahın quludur. Bütün həyatı təcrübələrdən keçməlisən. Hər şeydən əvvəl sən Allahın qulusan. Sən insanlara rəhmət olaraq göndərilmisən. Baxın, ona görə də Peyğəmbərimiz s.ə.v-in 32 yaşında artıq hələ vəhiyə var 8 il. 8 içərisində də baş verən hadisələr var, düşünün. Amma Allahdan indi, baxın, yetimlik, çobanlıq, ticarət, Xədicənin abisinə evlənmək, bütün o həyatda olanlardan görməlidir. Çünki insandır, Allah seçib, Allahın quludur, amma bəşəriyyətin seyididir. Ona görə deyir ki, nə baş vermişdi? Bir qadın var idi, Sə'də binti Fəhləbə, qadınlardan birisi. Deməli, onun, yəni, 8 yaşlı oğlu ilə bir yerdən, kənddən çıxıb başqa bir yerə gedəndə yolda düşmənlər hücum edirlər, evladını əlindən alırlar. O zaman necə idi? İslamdan əvvəl, yəni quldurluq, əlindən alırdılar, sonra həmən uşaqları qul kimi satırdılar. O zaman belə idi. Uşağı əlindən alırlar, əlbəttə ki, satırlar. Harada? Qul bazarında. Ki, bilirsiniz kim idi o? Satılan Zeyd ibn Hərifə. Quran-ı Kerimdə birbaşa adı çəkilən sahabə, baxın, 8 yaşında. 8. Onu kim alır? Xədicənin qohumu, Həkim İbni Hizəm Əl-Xüveyl. Xədicə anamız onun bibisi idi. O alır, gətirir Məkkəyə, deyir ki, ey Xədicə, bunu sənə hədiyə edirəm. Yəni, uşaqdır, böyüdün, sizə böyüyən xidmət etsin. Xədicə anamız da hədiyə edir Peyğəmbərimiz s.ə.və. Düşünün, baxın. Balaca bir uşaq. Peyğəmbərimiz onu çox sevir. Çünki nəyə görə? 2 dənə evlad dünyasını dəyişib. Düşünün, balaca uşaq onu nə edir? Çox sevir. Amma o bilmirdi ki, hansı evdə yetişir. Elə bir ev ki, bütün kainata nümunə olacaq. Ona görə nə deyirlər? Sən bir şeyi sevmirsən, amma orada xeyir vardır. Bir şeyi sevirsən, orada şər vardır. Allah bilir, siz bilmirsiniz. Balaca bir uşaq, düşünün, 8 yaşında, atanası onu axtarır. Amma tapmırlar. Atası şair idi. Şeir yazır. Nəyə görə şeir yazırdılar? Yəni, o vaxtın mediası şeir idi. O vaxtın sosial şəbəkəsi şeir idi. Şeir yazan şeir yayılırdı, öz dərdini şeirlə anladırdılar. Şeir yazı şeirində hüzündən danışır, övladını axtarmağından danışır. Yəni, o zamanın mediası şeir idi. Nəyi çatdırmaq lazımdır? Şeirlə çatdırırdılar. Bir nəfər, qəbilələrdən birisi, həccə gəlir Məkkəyə, Kəbənin önündə kimi görür? Zeyd ibn Hərifə tanıyır bunu. Deyir ki, sən Zeyd ibn Hərifə, deyir, bəli. Deyir, sən neynisən burada? Kimin yanındasan? Deyir, mən Muhammedin yanındayım. Muhammedin Abdullah. Qaydandan sonra həcdən gedir Zeyd ibn Hərifə atasının yanına, deyir, sizin oğlunuzu tapdım. Bu şeir yazır, axtarırlar, bilmirlər Məkkədə oğlanı. Deyir, harada tapdın? Deyir, Kəbənin önündə tapdım. Kimin yanında? Deyir, Muhammedin Abdullah. Abdülmuttalibin nəslindən? Deyir, bəli. Bilirlər, Abdülmuttalib, yəni şərəfli, nəcabətlidir, insanla əl tutandır. Bütün qəbiləsini yığır, atası Hərif, deyir ki, indi mənimlə bərabər olun. Yəni, nə imkan var, yığın, gedək uşağımızı geri alaq. Yəni, o zaman belə idi. Pul verib onun müqavimdə almalısan. Bir qrup gəlirlər, qapını döyürlər.
Peyğəmbərimiz sallallahu əleyhi və səlləm çıxır. Deyir ki, soruşurlar, sən deyir Muhammed Abdullahsan, deyir bəli. Baban Abdülmuttalibdir, deyir bəli. Sizin ailəniz deyir, bax belədir, kasıblara yardım edəndir, ehtiyaclara yardım edəndir, qonağa yardım edəndir. Sizi ərəblər içərisində tanınmış adamlarsınız, belə-belə. Eşitmişəm ki, bizim uşağımız sənin yanındadır. Deyir ki, kim? Deyir ki, Zeyd ibn Hərisə. Deyir, siz kimsiniz? Deyir, mən onun atasıyam. O, bu da bizim qəbiləmizdir. Bu mal mülklə gəlmişik, onun müqabilində uşağı bizə qaytar. Peyğəmbərimiz s.ə.v. çox sevir Zeydi. Bu da bir hikmət. Deyir ki, mən sizə başqa bir təklifim var. Deyir, nədir? Deyir ki, sizin mal mülkünüzü istəmirəm. Zeydi çağıraq. Kimi seçsə onun yanında qalsın. Razısız, deyirlər, razıyıq. Kimin yanında seçsə, onu qalsın. Mal mülkünüzü istəmirəm mən sizin. Baxın. Razılaşırlar. Zeyd ibn Hərisə Peyğəmbərimizi çox sevir. Onun yanında Peyğəmbərimizi kim sevməz ki? Peyğəmbərimiz çağırır Zeyd ibn Hərisəni. Görəndə atası qucaqlayır, qəbiləsi qucaqlayır, ağlayırlar. Deyir ki, Peyğəmbərimiz s.ə.v. deyir ki, ey Zeyd, deyir, mən sənə bir seçim verirəm, deyir. Deyir, nədir o seçim, deyir. Deyir, mənim yanımda qalmaq istəyirsən, yoxsa ailənlə bərabər qayıtmaq istəyirsən. Deyir ki, Allah'a and olsun ki, Məhəmmədi tərk etmərəm. Bu da bir seçim, Allah'ın seçim. Yəni, mən deyir, qul olaraq qalım, amma Məhəmmədi tərk etmərəm. Çünki onunla mənim qalmağım bunun əvəzi yoxdur. Gözəl bir mən müamilə görmüşəm. Bu hələ İslamdan əvvəldir. Zeyd ibn Muhammed deyirdilər ona. Məhəmmədin oğullar götürmüşdü. Ta Allah təala qadağan edənə kimi. Atalar, uşaqlarını öz ataları ilə çağırın deyənə qədər. Sonra neynədi? Ayə indi, qadağan edir ki, hər kəs öz atasının adı ilə çağırılmalıdır. Yəni, bu baş vermiş nədir? Hadisələrdən birisi və açıq-açıqa Quran-ı Kerimdə adı çəkən, keçən sahabə, Zeyd ibn Hərisə. Peyğəmbərimizin yanında böyüyür, baxın. Bu nə deməkdir? Yəni, Peyğəmbər də bir bəşərdir, amma bütün mərhələlərdən keçməlidir. Ondan sonra Qureyş də bunun liderliyini qəbul etməlidir. Baxın, bir gün Qureyş sel gəlir. Sel gəlir, Kəbə dağılır. Bir tərəfi uçur. Qureyş deyir ki, Kəbəni dağıdaq, yenidən tikey. Amma kim baltanı vuracaq? Hamısı qorxur. Birdən bəla inər deyə, qorxurlar. Vəlid ibn Muğirə deyirlər ki, sən elə. Sən Kəbəni dağıt, amma niyyətimiz odur ki, yenidən Kəbəni tikmək. Vəlid ibn əlinə götürür baltanı, vuranda qaçıb gizlənirlər. Deyir, indi bəla inəcək. İnanırlar, qorxurdular. Kəbəni sökürlər, yenidən nedir? Kəbəni tikirlər və sonra deyirlər ki, indi hamınız ancaq Kəbəni tikəcək halal pulla, haram pulu gətirməsinlər. Halal pullarını yığırlar, özləri bilirlər, haram pulları da var, halal pullarını yığırlar. Hicr İsmail var, İsmail o şey deyirlər, hicr, yəni otağı kimi. O Kəbənin bayrında qalır. Nəyə görə? Pulları çatmır oradan tikməyə. Bugün də bayırda qalıb o. O əslində Kəbənin içərisində idi. Orada namaz qılan Kəbənin içərisində namaz qılmış sayılır. Yumru yer var ya Kəbənin yanında. O Hicr İsmail deyirlər. İsmailin otağı deyirlər ora. O əslində Kəbənin içində. Pullar ora qədər çatır. Ora qədər tikirlər. O elə bayırda da qalır. Yəni Kəbənin xaricində qalır. Yəni deyirlər ki, halal olmalıdır. Halal pulun olmalıdır. Ondan sonra ixtilaf düşür ki, qaradaşı kim yerinə qoyacaq? Bunun üstündə qırğın baş verir. O qəbilə deyir ki, mən qoyacam qaradaşı yerinə. O qəbilə deyir ki, mən qoyacam yerinə. Baxın, hətta Addi qəbiləsi bir qab gətirir, qanı əlini batırır, qaldırır əlini, deyir ki, kim yaxın düşsə, qan töküləcək. Yəni, qorxuzurlar bir-birlərini, o zamanın üslubuna görə. Biz qoyacaq. Elə bir üç gün ixtilaf olur ki, az qalı Qureyş arasında müharibə başlasın. Sonra deyirlər ki, baxın, düşünək, nədir düşünək? Deyir ki, Kəbədən ilk kim içəri girsə, yəni məcidə kim gəlsə, o bizim aramızda hökum versin. Oturub gözləyirlər, kim girsə yaxşıdır, Peyğəmbərimiz s.ə.v. Deyirlər ki, gələndə deyir, görürlər ki, deyir, Sadıqül Əmin, Sadiq gəldi, Əmin gəldi. Yəni, əmanət sahibi gəldi. Sadıqül Əmin gəldi. Peyğəmbərimiz s.ə.v. neynirlər? Təbrik, salamlayırlar. Bu özü nə deməkdir? Qureyş özü onun liderliyini artıq qəbul edir. Sonra onu inkar etsələr belə. Deyirlər ki, ey Məhəmməd, ixtilaf elədi. Qureyş arasında sən hökum ver. Baxın Peyğəmbərimizin hikmətinə. Deyir ki, böyük bir dənə parça gətirin. Daşı qoyun ortasına, hər qəbilə bir tərəfdən tutsun. Sonra deyir, daşı ora yaxınlaşdırın. Yaxınlaşdıranda özü götürüb əli ilə qoyur. Yenə daşı özü qoyur. Bunlar daşıyırlar. Bu hamısı nədir? Hökümlə razı qalırlar. Baxın, hətta Qureyş onun sadiq olduğuna inanırdı. Altı buyurur. Fə innəhum lə yükəzibunək. Ey Məhəmməd, onlar səni təkzib etmirlər.
Bilirlər sən sadiqsən. Vələkinnə zalimīnə bi ayəti ilə yəcəh. Bi ayəti ilə yəcəh. Zalimlar deyir, Allahın ayələrini inkar edirlər. Allahdan gələn möcüzəni inkar edirlər. Peyğəmbər onları inkar etmirdilər. Yəni o mənada ki, bilirdilər sadiqdir. Bilirdilər ki, amma onlar nəyi təkzib edirlər? Sonra sənin gətirdiyin deyil, haqqı deyil. Peyğəmbərimiz çatır 36 yaşına. Baxın, bütün mərhələlər hazırlayır Allah Taala. Ona görə, baxın, Peyğəmbərimiz birbaşa Allah Taala vəhiy göndərmədi ki, hə, otur insanlara oxu. Yox, bəşərsən, bütün mərhələlərdən keçməlisən, çətinlikləri görməlisən, bu həyatdır, həyatın qanunu budur, Allah belə yaradıb. Sən çünki axırıncı peyğəmbərsən, qiyamət gününə qədər səndən sonra peyğəmbər gəlməyəcək, sənə enəcək son kitab və Cəbrayil əleyhissalam son dəfə vəhiylə sənə enəcək. Bütün kamillik, bütün mərtəbələrdən keçməlidir. Səfər, evlənmək, ondan sonra liderlik. Qureyş etiraf edir ki, Məhəmməd hökm verir. Qureyşin liderləri qalıb, hökmü kim verib? Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. Baxın, yəni ictimai məsələlər hər bir məsələdə. Çünki o sonunda Cəbrayillə görüşəcək. Cəbrayil kimdir? Səmanın nuru, yerin, səmanın əmini, yerin əmini kimdir sadiqi? Əlbəttə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm. O yeni bir məxluqla görüşəcək, hansı ki indiyə qədər heç zaman onu görməyib, görüşməyib. Yəni, rahat bir məsələ deyil, bunun üçün hazır olmalıdır. Ona görə bütün həyatın çətinliklərini görür, bütün mərhələlərdən keçməlidir. Və ondan sonra nədir? 36 yaşından, 37 yaşından sonra gəlir ən sonuncu mərhələ, elçiliyə hazırlıq. Çünki Quran-ı Kərim elə bir ağır əmanətdir ki, bizə yüngül gəlir. Baxın, deyir ki, Allah Quran-ı Kərimdə, لَوْ أَنْزَلْنَ هَذَا الْقُرْآنَ عَلَى جَبَلٍ لَرَأَيْتَهُ خَاشِعًا مُتَسَدِّعًا مِنْ خَشْيَةِ اللَّهِ Əgər bu Quran deyir, biz dağa endirmiş olsaydı, Allah qorxusundan paramparça olardı, deyir. Amma insan bu əmanəti daşıyıb, hələ də bunun sorumluluğunu bilmir. O tilkəl əmsalu insanlara bu misalları çəkirik ki, bəlkə düşünsünlər. Həşr surəsi 21-ci ayə. Yəni əgər bu Qur'anı bir daha nazil etsəydik, onu Allah qorxusundan baş əyib parçalandığını görərdin. Ona görə də yəni ey Məhəmməd, Allah təala deyir ki, səni də hazırlayıram. Çünki sənə Qur'an enəcək. Qur'an rahat bir kəlmə deyil ki. İnna sanulqi aleyka qawlan thaqila. Ağır bir yük, ağır bir kəlam enəcək. Thaqilun Allah Teala buyurur. Ya ağırdır bu əmanət Muzzəmmil surəsində. Düşünün, gecə deyir ki, qış ayındadır. Cəbrail enəndə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm üzərindən deyir, tər tökülərdi deyir. Hətta deyir ki, sahabə bir dəfə vəhy enəndə Peyğəmbərimizin yanındaydım, ayağını baldırın üzərinə qoymuşdu yan-yana. Az qaldı deyir, ayağım sınsın deyir baldırdan deyir. Elə bir ağırlıq çökürdü. Rahat deyil ki bu vəhyi daşımaq. Ona görə Allah Taala bütün mərhələlərdən keçirir Peyğəmbərimiz sallallahu əleyhi və səlləmi. Hazırlayır. Artıq ondan sonra nə qalıb? Baxın, orada saxlayaq. Reklamımızı başlayarıq. 1 il 6 ay qalıb elçiliyə. 1 il 6 ay qalıb elçiliyə. Yəni artıq bütün mərhələlərin keçdiyi, acılı həyat, çətinliklər, problemlər, artıq səfərlər, evlənmək, Qureyş artıq onun liderliyini qəbul edir, hökm verir Qureyş arasında. Qureyşin liderlərinin qalıb deyir, ey Məhəmməd hökm verdir. Daşı kim qoysun? Ondan sonra nə qalır? Təxminən 1 il 6 ay ki, vəhidən əvvəlki baş verən hadisələr. Rəbbimizə şükürlər olsun. Uca Allah Taala bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin. Neçə-neçə belə gözəl Ramazanlar nəsib eləsin. Ondan sonra gəlir vəhiyə artıq 1 il 6 ay qalır. Baxın, Allah Taala görün necə hazırlayır. Çünki böyük bir əmanət daşıyacaq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, Məkkədə gedəndə daş, ağac salam verirdi. Amma bilmirdi bu nə deməkdir. Mə marat alə şəcərin əv həcərin illə kənə yusəllim əli. Daşın yanından keçirəm, ağacın yanından keçirəm, salam verir. Düşünün hadisəni. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm yol gedir, deyir, əssəlamu aləyk ya Muhammed. Çevrilən heç kimsə yoxdur. Gedir, əssəlamu aləyk ya Muhammed. Çevrilən ancaq ağac var. Subhanallah. Çünki hətta Allahın yaratdığı digər canlılar belə bilirdilər o nədir? Allahın elçisidir. Baxın, bütün kainat sanki onu gözləyir. Niyə? Hər yerə rəhmət enəcək. Yəni düşünür, yer üzərində rəhmət enəcək. Yer üzəri nurlanacaq. Kainat sanki sevin içərisindədir. Hətta dağlar, dərələr, hər bir şey Allahı zikr eləyir. Allah da buyurur Quran-ı Kərimdə və in min şeyin illə yusəbbih bihamdi. Hər bir şey onu təsbih edər, şanına təriflər deyər, amma siz onu
dərk etmirsin, anlamırsınız. Əgər Allah Tala bizlərə açmış olsaydı yaratdıqlarını, göstərmiş olsaydı, ürəyimiz bəlkə sevincdən də dözə bilməzdi. Baxın, Peyğəmbərimiz s.ə.və Allah Tala eləyir, vəhyi hazırlayır. Baxın, Peyğəmbərimizi hər şeyi sevərdi. Bir gün Peyğəmbərimiz s.ə.v Mədinədə bir xurma bağına gedərkən bir dəvə yaxınlaşır. Başına şal saldı, gözündən yaş gəlir. Peyğəmbərimiz s.ə.v başına sığal çəkəndən sonra yaşı kəsti. Dedi, bu dəvənin sahibi kimdir? Bir nəfər gənc çıxdı. Dedi ki, belə etmə. O mənə şikayət etdi ki, sən onu ac qoyursan və çox yüklüyürsən. Allahdan qorxun, dedi bu heyvanda. Baxın, Peyğəmbərimizi kim tanımayıb ki? Mədinəyə gələndə Peyğəmbərimizin bir üzərinə çıxıb neyin dedi? Xütbə verən bir kötüyü var idi. Sonra gəlir bir qadın deyir ki, ona toxunacaq. Ey Allahın Rəsulü, bəlkə sənin üçün minbər tikək. O minbərin də təklifi qadınlardan gəlir ilk dəfə. Minbər tikəndə deyir ki, minbərə çıxanda kötü inildiyirdi. Rəsulullah üzərində deyil. Peyğəmbərimiz onu minbərdən düşdü, onu qucaqlatır, gətirib yanına qoyandan sonra deyir, iniltisi kəsildi deyir. Peyğəmbərimizi kim sevməyib ki? Hər bütün kainat onu tanıyıb. Ona görə də baxın, yəni bu mələkut Allahın bütün yaratdıqlarını Allah da bir dəfə kimə göstərmişdi? İbrahim əleyhissalama yol gedərkən görür ki, hər bir şey canlılar, cansızlar Allaha nə edirlər? Zikr edirlər. Baxın, bununla əlaqəli deyim. Baxın, Allahın bütün kainatın, yaratdıqların, cansızların, heyvanların, canlıların Allaha ibadəti, namazı nədir? Bütün kainatın, nədir onların namazı? Subhanallah sözü. Allah pakdır. Nöqsanlardan uzaqdır. Baxın. Ona görə Allah Tala bu kəlməyə görə, onların bu ibadətinə görə onlara ruzusunu verərdi. Bütün məxluqatına ruzu endirərdi. Ona görə ən önəmli zikirlərdən birisidir. Subhanallah. Yəni, uca Allah pakdır. Nöqsanlardan uzaqdır. Bu deyil. Bütün kainatın, digər canlıların, hətta ağacların, daşların nə idi? Namazıdır, ibadətidir. Yəni, Allaha nə idi? Duasıdır. Ona görə mələklər belə hər zaman bu zikri dilindən deyir, düşürməzlər. Baxın. Ondan sonra, əlbəttə biz mələkləri görmürük. Nəyə görə? Amma cənnətdə görəcəyik. Nə deyir? Sələmun aleykum bimə sabartum. Səbr etdiyinizə görə Allahın sizə salamı olsun. Bu dediyimiz nə idi? Yaxınlaşma. Yəni artıq vəhiyə az qalıb. Ondan sonra Cəbrail enəcək. Baxın. Hər bir şey ondan əvvəl ona salam verir. Çünki onun gətirdiyi nədir? Haqdır. Bütün bəşəriyyətə yayılacaq. Peyğəmbərimiz sasın özü fitrət olaraq haqqı gözləyirdi. Çünki Qureyşin o batil ibadətinə inanmırdı. Haqq özü onu yönləndirirdi. Əlbəttə ki, bu da Allah Tağdan bir hikmətdir. Baxın, hazırlıqlardan birisi nə idi? Ər-ruyə salihə, pak gözəl yuxu. Peyğəmbərimizə vəhiydən əvvəldir nə yuxu görürdüm? Vəhiyə bir iki il qalmış. Nə yuxu görürdümsə, o yuxu deyir, baş verirdi. Sanki süb açılan kimidir. Yəni, o baş verirdi, deyir. Peyğəmbərlərin yuxusu haqdır. Və həmçin, axır zamanda, buyurur Peyğəmbərimiz s.ə.v, axır zamanda vəhiy yoxdur. Peyğəmbərlə vəhiy bitdi. Amma nə qalacaq, deyir? Salih yuxu ki, Allah Tala o yuxu ilə möminləri müjdələyəcək. Əgər ona görə bir yaxşı yuxu görmüşsənsə sevindirici, Allahdan sənə nədir? Bir müjdədir. Pis yuxu xəbərdağı da ola bilər möminə. Axır zamanda, deyir, yuxu deyir, mömin üçün nə olacaq? Bir müjdə olacaq və ya da xəbərdarlıq. O əməli etmə və ya et. Yəni, təhlükədən çəkindirmək üçün. Ona görə nədir? Bu, axır zamanda, fitnələrin çoxandığı zamanda. Ondan sonra necə hazırdı Allah Tala? Yuhəbbəbu iləyhil xələ. Tək qalmağı sevirdi. Tək qalır. Bir anidən tək qalır, düşünür. Baxın, bütün həyat mərhələlərdən keçdi, sonra nə gəlib? Ən son, baxın, mənəvi cəhətdən hazırlıq. Ona görə nədir? Tarazılıq bax budur. Həm maddi, həm mənəvi. Yəni, ruhla əməl eyni olmalıdır ki, o tarazılıq itməsin. Peyğəmbərimiz də belə olur. Ondan sonra gəlir nədir? Tək qalmağı sevir. Düşünür Allahın yaratdıqları. Hira mağarasına gedir. Hira mağarası, yəni Kəbədən 3 kilometrdir uzaqdır belə. Ən son düşünür bütün Allahın bu yaratdıqları, kainat, ulduzlar, bunlar Allah Tala bu əbəs yerə yaralılmaz, bu əbəs yerə ola bilməz axı, fitrətən düşünür. Baxın, Allah Tala Quran-ı Kərimdə bunu nə gözəl vəsf eləyir bizlərə. Və kəyyim, yəni başqaları, min əyyətin fis səməvati vəl ardı yamurrun aleyhə və hum anha mu'ridun. Yusuf surəsi 105-ci ayə. Göylərdə və yerdə Allahın varlığını və təkliyini,
şəriki olmadığını, ucalını göstərən neçə-neçə dəlillər vardı ki, insanlar onların yanından üz çevirib keçirlər gündəlik. Bütün bunlar nəyə dəlil Allahın yaratdıqları, səma başını qaldırma, dağlar, və mə yümün əksəruhum billəy, illə vəhum müşrikun. Onların çoxu Allah şərik qoşaraq iman gətirərlər. Yusuf surəsi 106-cı aya. Yəni, Allahla bərabər ol, Allah səni qoruyacaq. Bütün bu Allahın yaratdıqlarını bax və düşün. Peyğəmbərimiz nə edir? Düşünür. Bütün bu yaradılanlar, ona görə Allah nə edir? Ona tək qalmağı sevdirir. Ona görə də baxın, gözəl bir qayda. Əgər Allah da sənə imanı sevdiribsə və sənə pis əməlləri sevdirmirsə, uzaq düşürsənsə, bil ki, sən Allaha yaxınsan. Ən yaxın an. Yaxşı əməlləri sevirsən, pis əməllərdən uzaqlaşırsan. Ona görə Peyğəmbərimiz s.ə.v. elə bir yer axtarır ki, tək qalsın. Hara gedəcək? Məkkədə, Kəbənin ətrafında 600-dən çox büt. Hira mağarasına gəlir. Hira mağarasından çıxmaq da çətindir. Ora çıxmaq güc lazımdır. Düşünün. Daşların, sıldırım, qayaların. İndi çoxu götürülüb. O vaxtı gör nə idi? Qorxulu bir yer yəni. O zaman tək başına gecə orada qalır. Düşünür. Axşam vaxtı, yəni bilirsiniz, axşam vaxtı çox qəribədir. Ola bilsin, bizdə dağlar ağaclıqdır. Orada çox qəribədir ki, səhradır. Dağda insan axşamda bir vahimə çökür insanda. Dağın kölgəsi düşür, bir vahimə çökür. Bizdən çox fərqlidir. Allah. Çox qəribə bir şey. Baxın, Peyğəmbərimiz s.ə.v. tək başına gedir, orada qalmağı Allah ona sevdirir. Elçiliyi hazırlayır, amma yenə xəbər yoxdur. Sadəcə Allah onun qəlbinə rahatlıq atıb. Orada rahat olur. Çox az qalıb daha. Düşünün, dağın başına çıxırsan, ondan sonra deyir, aşağı inirsən, mağara, mağaranın içində balaca bir yer var, deyir. Orada oturur, oradan baxanda deyir, Kəbə görsənir. Uzun bir məsafə. Çıxır ora, oradan da Kəbəyə baxır Peyğəmbərim. Kəbə də görsənir. Yəni, buyurur Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, "Kuntu əcizi ləyəli zəvatil ədəb." Yəni 10 gün, neçə gün çox orada qalardım deyir, təfəkkür eləyərdim deyir. Düşünərdi. Gedir orada qalır, yeməyi qutaranda tezdən qayıdır evinə. Yeməyi götürür, yenidən gedir. Haqq axtarır. Baxın. Kəbənin ətrafında bütlər. Səmaya baxır. Allah nələr yaradılıb. Öz-özünə düşünür. Bu əbəs deyil. Nəyə görə insanlar Allahdan başqa gedib, yəni o bütlərdən istəyirlər, bütlərə səcdə edirlər. Öz başına düşünür. O zaman nə gecə namazı var, baxın, nə oruc var, heç bir şey yox. Ancaq qəlblə düşünmək. Qəlblə düşünmək belə, təfəkkür belə əzəmətli bir ibadətdir. Baxın, soruşurlar Ayşə xanımdan ki, "Mən əcəb mən raitə." Peyğəmbərimizin həyatında ən gördüyün qəribə bir şey nədir? Deyir, Peyğəmbərimizin bütün həyatı qəribədir. Peyğəmbərimizin gördüyüm bir şey o idi həyatımda deyir, çox təəccübləndirən, bir gün deyir, namaza qalxdı deyir, ağladı deyir. Göz yaşından deyir, mübarək saqqalı yaş oldu deyir. Sonra rükü etdi deyir, rüküda ağladı deyir. Sonra rüküdan qalxdı deyir, yenə ağladı. Yenə səcdəyə getdi, səcdə yerində ağladı, səcdə yeri deyir, yaş oldu deyir. Sonra namaz bitəndən sonra deyir, Bilal gəldi deyir. Sübh əzanına qədər gecə namazını qıldı deyir. Dedi, ey Allah Rasul, nəyə görə ağlayırsan? Dedi, bugün deyir, elə bir ayə inib ki deyir. Nədir o ayə? İnnə fi xalqı səməvəti vəl ard. Vəxtiləfi leyli və nəhər. Ləayətin liulil əbsar. Həqiqətən göylərin və yerin yaradılmasında, gecə və gündüzün bir-birini əvəz etməsində ağıl sahibləri üçün Allahın varlığını və təkliyini, birliyini göstərən dəlillər vardır. Əlləzinə yəzkurunallaha qiyamən və qu'udən və alə cunubihim. Və yətəfəkkərunə fi xalqı səməvəti vələ. O kəslər ki, ayaq üstə, oturan yerdə, uzanan yerdə Allahı xatırlayarlar və Allahın yaratdıqları bu səmalar yer barəsində düşünərlər və deyərlər ki, Rabbənə mə xaləqdə həzə batilə. Ey Rəbbimiz, sən bunu əbəs yerə yaratmadın, subhanək, sən paksan, sən bizi cəhənnəm azabından qoru. Rabbənə, ey Rəbbimiz, innəkə mən tudxilun nərə fəqəd əxzəytə. Ey Rəbbimiz, sən kimi cəhənnəmə salsan, onu rüsva edərsən. Və mə lizzaliminə min ənsar. Zalimların yardımcısı yoxdur. Əl-İmran surəsi 190-191-ci ayə. Peyğəmbərimiz s.ə.v. oxuyur bu ayəyə çatanda, deyir ki, vaylun, vayl olsun kəsə ki, Allahın bu ayələrini oxusun da deyir, düşünməsin deyir. Yəni, Allah da bu düşünmək üçün təfəkkür. Bax, Peyğəmbərimizin ilk dəfə nə idi? Təfəkkür. Düşünürdü. Ona görə deyir ki, çox Peyğəmbərimizin sahabələrindən gəlir, deyir ki, iman nuru düşünməkdədir.
İmanın nuru düşünmək. İmanın nuru nur düşünməkdədir. Təfəkkür etməkdədir. Rəbbimizə şükürlər olsun. Uca Allah Taala bizləri hər zaman doğru işlərə müvəffəq eləsin. Baxın, deyir ki, təfəkkür imanın nurudur. Ona görə deyir ki, düşünün Allahın yaratdığı bu məxluqatda səmaların əzəmətliyi, yaratdığı planetlər, düşünün cənnət, cəhənnəm haqqında, düşünməlidir insan qəbr haqqında, düşünməlidir axirət haqqında, bu həyat haqqında. O zaman insan imanın ləzzətini tapacaq. Və sonra qalır sonuncu seçim. Cəbrail əleyhissalam enəcək, az qalıb. Baxın, bu zaman Xədicə anamızın bu məsələlərdə işi necədir? Xədicə anamız nəyinir? Hər zaman Peyğəmbərimizlə bərabərdir. O zaman Xədicə anamızın 55 yaşına çatmışdı. Artıq nədir? Yaşlanmışdı. Yəni 55 yaşına qədər çatır. Ona görə də, yəni o Peyğəmbərimizə necə yardım edib? Yaşlı olmağına baxmayaraq, baxın, birinci gün, ikinci gün, hətta üçüncü gün gəlib Peyğəmbərimizlə qalın Hira mağarasında. Tək qoymaq istəmir ərini. Oturur, görəsən neyinir? O da düşünür. Və Peyğəmbərimiz salsam bu halından təəccüblənir. Yəni, amma nə deyir, mən səninləyəm, səni dəstəkləyirəm. Arada olan nədir? Yəni, bir-birinə bağlılıq, sadiq bir həyat yoldaşı. Ona görə Cəbrail əleyhissalam Xədicə anamız nə ilə müjdələmişdi? Cənnətlə, Allah müjdələmişdi. Cənnətdə elə bir ev ki, orada nə yorğunçuluq var, nə qəm-qüssə var, nə kədər var. Nəyə görə? Bu dünyada onun evi Rəsulullah üçün isti bir yer idi. Rəsulullah rahatlıq tapırdı o evdə. Düşünün, ona görə də nədir? Rəbbimiz müjdələmişdi. Xədicə anamıza nə edir? Əlbəttə ki, gəlir bir neçə gün qalır, sonra nə edir? Qayıdır. Peyğəmbərimiz artıq 40 yaşına çatmışdı. Artıq lap az qalıb. İki nurun görüşməyinə, iki əmanət sahibinin görüşməyinə. Baxın, o Cəbrail ki, əlbəttə o da Peyğəmbərimizlə şövqlə görüşəcək. Çünki ən son kimlə görüşmüşdü? İsa əleyhissalamla. Sonuncu, İsa'dan sonra Peyğəmbər olmayıb. Ən sonuncu Peyğəmbərimiz Muhammed s.ə.v-dir. Düşünün, o da əlbəttə ki, şövqlə bunu gözləyir. Allahın əmrini yerinə yetirsin. Düşünün, Peyğəmbərimiz s.ə.v 40 yaşında mağaraya girir, düşünür, bəzən çıxır mağaradan, qaranlıq bir yer, düşünün. Qaranlıq və bir mağaradan çıxır, içəri girir, səs eşidir. Görəsən, bu nə səsdir? Gecənin qaranlığında, düşünün. Yəni, yanında olsa nə olar? Balaca bir çırağı bəlkə. İçəri girəndə görür ki, başqa bir məxluq var. Hələ öz sifətində gəlməyib. Cəbraili görür, amma bilmir bu gördüyü nədir. Əlbəttə, Cəbrail əleyhissalam qorxulu deyil, amma gördüyü ilk məxluqdur. Cəbrail əleyhissalam o qədər nurludur ki, qanadlarından sanki deyil, mirvarı yağır, parıldayır. Amma ilk dəfə görür. Peyğəmbərimiz durur önündə. Düşünün bu mənzərəni, qaranlıqdasan, önünə bir başqa bir məxluq çıxıb. Necə olar insan? Peyğəmbərimiz s.ə.v tərliyir, tər basır. Deyir ki, Peyğəmbərimiz s.ə.v düz gəldi, önümdə dayandı. Üzmə baxır. Düşünün. Cəbrail. Dedi, oxu. Deyir ki, mənə bir qari, mən oxuya bilmirəm. Dedi, oxu. Deyir ki, Peyğəmbərimiz s.ə.v mənə nə edir? Qorxu bastı. Və məni tutdu, sıxdı. Və sonra buraxdı. Dedi, oxu. Dedim, oxuya bilmirəm. Yenə də məni tutdu, deyir, sıxdı, deyir. Bu dəfə bərk sıxdı, deyir. Cəbrail əleyhissalam. Və elə zənn etdim ki, deyir, öləcəm. Buyur Peyğəmbərimiz. Sonra danışır bu hadisəni. Dedi, oxu. Dedi, mən oxuya bilməm. Dedi, iqra bismi rabbikəlləzi xaləq. Səni yaradan Rəbbin adı ilə oxu. İlk inən ayələr. Yəni, xaləqəl insənə min ələq. İnsanı laxtalanmış qandan yaratdı. Oxuyur bu ayələri. İlk dəfə işidən sözlər. Düşünün, Peyğəmbərimiz s.ə.v-in halına. Bunu alır, deyir, çıxır gedir Cəbrail əleyhissalam. Bitdi, heç nə yoxdur. Düşünün Peyğəmbərimizin durumunu. Bəşər olaraq nə düşünür? Kim idi bu? Nə idi bu? İlk dəfə oxu. Yaradan Rəbbin adı ilə oxu, onu insanı laxtalanmış qandan yaratdı, insana oxumağı öyrətdi. Və Rabbukəl əkram, iqra, sən Rəbbin səxavət sahibidir. Demədim, Cəbrailəm, sənin vəzifən budur. Heç bir şey. Bunu dedi, çıxdı, getdi. Düşünün Peyğəmbərimizin bu halını. Nəyə görə? Burada da hikmət var. Desəydi, mən Cəbrailəm, bəlkə Peyğəmbərimiz daha çox təsirlənədi bəşər olaraq.
tərk etdi, getdi. Peyğəmbərimiz sasın dönür, heç kimsə yox, qaçır. Düşün o məsafəni, 55 yaşında Hira mağarasından Kəbəyə qədər 3 kilometr deyilə təxminən qaça-qaça gəlir. Arxasına baxmadan. Evə çatır, Xədicəyə deyir, zəmmiloni, zəmmiloni, tər basıb, üstüm ört, üstüm ört, titriyir. Xədicə anamız Peyğəmbərimizi qorxma, qucaqlayır, hər zaman dəstək olub. Qorxma, qorxma, nə olub? Peyğəmbərimiz salsan nədir? Deyir ki, belə hadisə baş verdi. Deyir, qorxma, ilk dediyi sözə bax qadının. Heç zaman Allah səni tək qoymaz. Baxın, evə gəlib, uzun bir yol, qaça-qaça. Peyğəmbərimiz bilmir, o elçidir, o görən vəhidir, Cəbraildir. Deyir ki, üstüm örtün, titriyirəm. Belə bir şey gəldi, onun kimi bir şey görməmişdim. Qoxdum öz nəfsimə görə. Nədən qoxdum? Sıxdı məni, ölümdən qoxdum. Həyəcan içərisindədir, subhanallah. Rasulullah s.ə.v, o da bəşərdir. Deyir, kəllə, heç zaman Allah səni tək qoymaz. Baxın, yəni, əri neynir? Təsəlli verir. Çünki sən deyir, kasıba yardım edirsən, qonağa hörmət edirsən, haqlının tərəfindəsən, Peyğəmbərimiz neynir? Rahatlaşdırır. Salih qadın, bax, belə olar. Peyğəmbərimizin mənəviyyətini qaldırır. Sən qovumlu əlaqəni davam etdirənsən, haqqın tərəfindəsən. Baxın, Peyğəmbərimizin bütün gözəl sifətlərini deyir, hələ hansı sifətlərdir bu? Peyğəmbərlikdən əvvəl. Yardım, yardımlaşma, vəfalı, haqqın yanındasan, qovumlu əlaqələri, kasıba yardım edirsən. Baxın, Peyğəmbərimiz s.ə.v-in İslamdan əvvəlki sifətləri. Hələ Peyğəmbər olmuyor, baxın. Deyir ki, sonra deyir ki, ey Məhəmməd, qalx. Dihara, gedək mənim əmmin oğlunun yanına, Varaq ibn Nəvfəl. O əvvəlki kitabları oxuyur, ondan soruşaq. Baxın. O da 90 yaşına çatıb, gözü zorla görüb. Bəzi alimlər deyir ki, İbrahim əleyhissalamın dinində idi. Bir nəfər o qalmışdı Məkkədə. Başqa hamısı nə idi? Allaha şərik qoşurdular, bütlərə səcdə idi, bütlərdən istəyirdilər. Bir o qalmışdı. Həmcə Kəbəyə deyir, söykənərdi. Deyər, ey Qureyş, bu heyvanlar Allah yaradıb. Niyə Allahdan başqasını kəsirsiniz? Niyə Allahdan başqasını yardım istəyirsiniz? Bir rivayətdə gəlir ki, əvvəlki kitabları oxumuşdu, Tövrat İncili. Bilirdi, əslin qaynağını oxum, bilirdi ki, nə deməkdir tovhid elmi. Baxın, hətta deyirlər ki, ərəbcə oxuyurdu, İbranicə oxuyurdu, ərəbdə tərcümə edirdi. Savadda olur. Deyir, çox oxumaqdan gözü zəifləmişdi. Görmürdü. Xədicə anamız girir yanına, Xədicənin əmisi oğlu olur. Deyir ki, qardaşın oğlundan eşit. Qardaşın, yəni hörmət mənasında. Eşit. Peyğəmbərimiz oturur, ona nə edir? Şərh eləyir. Belə oldu, belə oldu. Hira mağarasına getdim. Bax, gecə deyir, Cəbraili vəsf edir. Bilmir Cəbraili nədir Peyğəmbərimiz. Vəsf edir, belə idi, belə idi, belə idi. Yəni, nurlu gördüm. Onu danışanda, Varaq ibn Nəvfəl başı təbəssüm eləməyə. Deyir, niyə güldün? Deyir ki, sən Allahın elçisisən. İlk dəfə kimdən eşidir? Varaqadan. Bilirdilər, sonuncu Peyğəmbər gələcək. Çünki sən deyir, Allahın elçisisən deyir. Qısa. Sən bu zamanın axırıncı elçisisən deyir. Bu ümmətin elçisisən. Düşünün, Peyğəmbərimiz bunu eşidəndə, nə ol, nə deyir, nə deyir? Sonuncu Peyğəmbər, ümmətin Peyğəmbəri. Deyir, Musaya inən deyir, o sir sahibi gəlib. Yəni, Cəbrail gəlib. Əvvəlki Peyğəmbərlərə də o inib deyir. İnnə qavmək ey xuricuq, qövmün səni deyir, çıxardan günü deyir, yanında olardım. Peyğəmbər, qövmün məni niyə çıxarsın ki? Baxın, deyir ki, elə bir Peyğəmbər olmadı ki, deyir, o haqla gələndə qövmün o qarşı düşmənçilik etməsin. Nə olardı gənc olardım, deyir, təmənniyə baxın. Sənə yardım edərdim. O gün ki, deyir, qövmün səni çıxardacaq. Baxın, Peyğəmbərim ilk dəfə eşidir ki, O peyğəmbərdir kimdən? Özü kim bəşərdən? Lə'in yudrikuni yevmək, ey Məhəmməd, mən deyir, o gün həyatda olmuş olsaydım, lə'ansurannaka nasran muəzzara, sənə deyir, dəhşətli yardım edərdim, möhtəşəm yardım edərdim. Baxın, 90 yaşında insanın himmə, istəyi. Hani biz gənclərimizdə olan bu istəyi? Rəsullahın dininə yardım etmək, Rəsullahın buyruqlarını yerinə yetirmək, Rəsullahın dilləyinə yaşamaq ki, Hər kəs deyir, mən Peyğəmbərimizlə bir yerdə olmaq istəyirəm cənnətdə, görüşmək istəyirəm. Amma biz Peyğəmbərin buyruqlarını yerinə yetirmək harada qaldı? İlk dəfə Cəbrəlidən yox, özü kimi insandan eşidir ki, sən elçisən. Baxın, yəni, qövmün sənə çıxardacaq, sənə düşmənçi edəcək, sən Peyğəmbərsən. Baxın, ilahi Allah. Ona görə də nədir? Allah da
onu hikmətli istədiyini seçir. Ona görə baxın, Cəbrail əleyhissalam Peyğəmbərimizə nə qədər enir? 23 il. Rahat bir məsafə deyil, rahat bir vaxt deyil yəni. 23 il Cəbrail ilə görüşürsən. Görüşəcəksən. Qövmün səni çıxardacaq. Yəni səbirli ol. Sən haqq tərəfində ol, Allah səninlədir. Gör nə gözəl təsəlli verir Varaqa. Varaqa bu sözü açıq-aşkar deyir. Mən səninlə bərabər olardım. Haqq səninlədir. Haqqa tabi ol. Haqqın hər zaman sevməyənlər olacaq. Peyğəmbərimiz bunları eşidir. Yəni haqq yolu o gözəl söz var ya, haqq yolunda heç zaman deyir güllər səpilməyibdir. Tikanlar var orada deyir. Çətinliklər olacaq. Dəvət edirsən, problem olur. Yəni bu həyatın gerçəkliyi budur problemlər. Düşünün. Varaqa bilir ki, Qureyş ona əziyyət verəcək. Nəyə görə? Kəbənin ətrafında 600 dənə büt var. Qureyş bundan pul qazanır. Ticarəti var. Bura bütün ərəb qəblələri gəlir. Qureyş onu rahat-rahat tərk edər, haqqı qəbul edər? Əlbəttə ki, yox. Peyğəmbərimiz salsın, Varaqanın yanından çıxır, Varaqa Xədicəni çağırır. Peyğəmbər çıxandan sonra deyir ki, ona deyir ki, sabit olsun. Baxın. Həm ki, sən ona yardımcı ol. Salih qadın ərinə yardım edər. Baxın. Deyir ki, çünki Qureyş zülmət içərisində idi. Və bütün Kəbənin ətrafında bütlər, hər yer qaranlıq, bütə səcdə. Yəni, ən son çətin mərhələni başlayacaqsan. Yəni. Qureyş sənə düşmənçi eləcək. Amma sən sabit ol. Çünki Kəbə desə ki, Peyğəmbərimiz salam, bütlərə ibadət edin, ondan pul qazanırlar. Razı olarlar? Yox. Ticaret kərmanlarının sahibi? Yox. Və Peyğəmbərimiz başa düşür ki, nədir? Həqiqətən də onu böyük-böyük təhlükələr gözləyir. Ümmət bütün dünya qaranlıq içərisində idi. Allah da onun vasitəsilə bütün kainatı nurlandıracaq. Baxın, Peyğəmbərimiz salsam, Varaqanın yanından çıxır, bilir ki, nədir? Səbir. Varaqa ondan bir həftə sonra nəyini dünyasını dəyişir. Ona görə o bəzi amillər ki, sahabilərdən sayılır mı? Sayılırdı. Çünki iman gətirmişdi Peyğəmbərimiz salsam. Deyir də deyir ki, Peyğəmbərimiz onu cənnətdə gördüm deyir. İlk iman gətirənlərdən birisi o yaşda. Çünki bilir ki, o Peyğəmbərdir deyir. Varaqa əlbəttə ki, Allah dərgahında böyük savabı var. Nəyə görə? Peyğəmbərimizin elçiliyini qəbul etdi sadiq niyyətlə. Sən elçisən dedi. Yəni ona görə də bir insanın niyyəti sadiq olarsa, Firdov cənnətini qazanar. Əməlləri az olsa belə. Ona görə ki, Rubba niyyə elə bir niyyət vardır ki, əməl balacadır, onu əzəmətləşdirər. Yəni o əməli Allah üçün edirsən, sidq ürəyinə. Əməl də vardır ki, böyüdür, amma niyyətində zəiflik var. O əməldi balacalaşır Allah dərgahında. Ona görə hər zaman insanın niyyəti sadiq olmaq. Baxın, 90 yaşında insanın o sadiq niyyəti ki, mən sənə yardım edərdim, hansı dərəcələrə çatdı. Ona görə də, baxın, insan hər zaman niyyətini təzələməlidir. Hər bir şeydə, yəni, niyyətin sadiq olsun, mən Rəsulullahı sevirəm. Nə deyir Peyğəmbərimiz salsam, bir ayət olsa məndən çatdırın. O deyir, mənim dinimə yardımdır, baxın. Kim bunu edirikmi? Nədir? Təmbəliyi. Allah bizlərini eləsin, əff etsin. Davam edərik. Peyğəmbərimiz indi bir də o peyğəmbərdir, amma kimdən eşitdi? Bəşərdən. Buna yenə də bu təkid olunmalıdır. Yəni, %100. Amma deyək ki, yenə də düşünə bilər ki, bu bəlkə Varaqa ibn Nəvfəlin iştihadıdır. Amma təkid elə gəlməyib. Təkid, yəni sən elçisən. Ondan sonra gəlir. Rəbbimizə həmd sənalar olsun. Uca Allah təala bizdə hər zaman Peyğəmbərimiz sallallahu aleyhi ve sellem yolu ilə getməyə müvəffəq eləsin. Uca Allah da bizləri Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin axirədə şəfaətinə nail eləsin. Amin inşallah. Ondan sonra əlbəttə ki, baxın, qalıb ki, bu məsələ təkid olunsun ki, həqiqətən də Peyğəmbərimiz sallallahu aleyhi ve sellem nədir? Elçidir. Vəhiy kəsilir bir neçə gün. Burada da bir hikmət vardır əlbəttə ki. Yəni Peyğəmbərimiz sallallahu aleyhi ve sellem hazır olmalıdır. Baxın, bir müddət kəsilir. Bunun hikmətini deyirlər ki, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm artıq o vəhy üçün, Cəbrail üçün yenidən görüşmək üçün darıxır. Cəbrail əleyhissalam da nə zaman enəcək? Allahın əmri ilə özü qərar vermir. Baxın, biz görün necə ümmətik ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Cəbrail üçün darıxır, Cəbrail də onunla görüşmək üçün darıxır. Və biz Peyğəmbərimizlə görüşmək üçün darıxmağı qəlbimizə hiss edirikmi? Ona görə də mömin hər zaman qəlbində bu hiss olmalıdır. Bu hissi ən çox kimlər qazanır? Peyğəmbərimizə çoxlu salavat deyənlər. Peyğəmbərimizin buyruqlarını yerinə yetirənlər.
Baxın, Peyğəmbərimiz s.ə.v. nəyini? Cəbrail ə.səlamı gözləyir, artıq nədir? Darıxır. Peyğəmbərimiz s.ə.v. Hira mağarasına getməyə qərar verir. Yenidən Hira mağarasına qayıtsın. Amma Hira mağarasına çatmır heç. Yola çıxarkən görür ki, ya İsmə, ya Muhammed, ey Muhammed, eşid, ey Muhammed, dinlə. Sağına soluna baxır, heç kimsə yox, heç kimsəni görmür. İrfa rəsəkə, ya Muhammed, ey Muhammed, başını qaldır. Subhanallah. Başını qaldıranda Cəbrail əleyhissalamı görür, səmada kürsünün üzərində oturub, baxın, qanadı deyir, bütün üfüqü tutub deyir. İlk dəfə öz surətində görür Cəbrail əleyhissalamı. Və salam verir. Deyir ki, mən Cəbrailəm, sən də Allahın elçisən. Təkid gəldi ki, Allahın elçisidir. Cəbrail əleyhissalam, düşünün, ona ilk nəyi öyrədər, baxın. Bu qədər önəmlidir ki, Cəbrail əleyhissalam ilk ona nəyi öyrədir? Dəst namazı və namaz qılmağı. O zaman gecə namazı vacib idi. Hələ 5 vaxt namaz yox idi. Gecə namazı nə idi? Vacib idi. Baxın, namazın önəminə baxın ki, dəvətin ilk başlanğıcında namazla başlayır. Çünki namaz paklıq deməkdir. Namazın önəmi çoxdur Allah dərgahında ki, ilk vəhyin başlanğıcı oxu ayəsindən sonra namaz. Çünki namaz nədir? Allah bağlıdır. Namaz yardımdır. Namaz insanın qəlbinə bir həz verir, ləzzət verir. Allah yaxınlıqdır. Ya yuhəl muzzəmmil. Ey paltarına bükülən, qumil leylə illə qalilə, gecənin bir hissəsini, çoxunu və ya azını qalx namaza. Gecə namazı. Ona görə deyirlər ki, dəvətin ilk başlanğıcından, vəhyin ilk başlanğıcından namaz var idi. Namaz nədir? Risalətin başlanğıcı. Namazsız risalət olmayıb. Çünki namaz ona görə dinimizin dirəyidir və həmçinin vəhyin dirəyidir. Ya yuhəl müddəthir. Ey örtünlə bürümüş, qum fəəndir, qalx, insanları xəbərdar et. Allah da nə deyir? Ayə indirir. Nə ilə xəbərdar edəcək? Elm var. Nədir elm? İqra bismi rabbikəlləzi xələq. Ələq surəsi. Rəbbinin adını oxu, o yaratdı. Namaz var. Elə bunu təbliğ elə. Necə təbliğ edəcəksən? Tövhid. Nə var? İyyəkə nə'budu və iyyəkə nəstəin. Fatihə surəsi. Biz sənə ibadət edirik. Səndən yardım diləyirik. Fatihə surəsi inir. Baxın. Peyğəmbərimiz də bunları öyrədir. Ondan sonra üçüncü görüş üçün 2 ay vəhiy kəsilir. Yəni Allah Tala nə deyir? Ey Məhəmməd, lazımınca səndə elin var. İndi sən qövmünü dəvət eylə. 3 ay Cəbrail əleyhissalam gəlmir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm baxın, dəvətini belə, yəni belə necə deyirlər bizim proqramsız etməzdi yəni. Hər şeyi tərtib nə edərdi? Yəni, mən bunu edim, bu ev olacaq, yox. Tərtib. Elə insanlar seçir ki, dəvətdə o bütün dəvəti bütün qəbilələrə çatdırsın. İlk kimin yanına gedir? Əbubəkir Siddiqin yanına gedir. Əbubəkir cahiliyyə dönəmində dostu idi. Əbubəkir Peyğəmbərimizdən 2 yaş balacadır. Peyğəmbərimiz ondan 2 yaş böyüdü. Gedir onun yanına, çünki ərəblər arasında tanınmışdı. Deyir ki, mən Allahın elçisiyəm, belə-belə vəhiy gəlib. Dərhal qəbul edir. Əşhədən lə iləhə illallah, əşhəd ənnə Muhammədən Rasulullah. Sən Allahın elçisən. Deyir ki, Peyğəmbərimiz s.ə.v. hər bir insanı dəvət edəndə tərəddüd edirdi, Əbubəkirdən başqa. Birbaşa qəbul etdi. Bu bir. Sonra Xədicə. Xədicəyə danışır. Xədicənin də hörməti böyüdü. Səxavətli. İslamı qəbul edir. Bu 2. Üçüncü gənclərdən, yeni yetmələrdən kim? Həzrət Əli. 10 yaşı var idi. Həzrət Əli. Hə, balaca. Yəni, dəvət eləyir, Peyğəmbərimiz bir namazda görür. Deyir ki, ey Məhəmməd, nə inirsən? Deyir, bu deyir, namazdır, deyir. Baxın, namazdır, deyir. Əbu Talibdən danışanda, Əbu Talib deyir ki, yəni, Həzrət Əlinin atası, deyir, Məhəmməd nə deyirsə et, çünki onun dediyi haqdır. Baxın, 3 oldu. Baxın, bu nədir? Gizli dəvət hələ. Birinci, yaxın görürlər, açıq dəvət deyil. Bu gizli dəvət 3 il davam edir, düşünün. 3 il davam edir, yəni 4 ilə yaxın. Yəni bu dövr ərzində ümumi 200 nəfər İslamı qəbul edir. Qureyşin önündə az, çox az. 25 min Məkkə əhli 200 nəfər. Amma o qəbul edənlər 25 minə bədəldir. Nəyə görə? Hamısı güclü, gənclər, həmçinin də onların birisi 1000 dənə Qureyşliyə dəyər. Həmçinin qadınlar var içərilərində. Xədicə anamız var. Xədicənin yəni dəyəri böyüdü.
Xədicə anamız birisi ki, kimi birisi, nə, yəni fəxr ediləsi birisi. Baxın, Peyğəmbərimizə iman gətirib, Peyğəmbərimizin yanındadır. Həm adı ilə, sanı ilə, hörməti ilə, həmçinin malı ilə, mülkü ilə, hər bir halında Peyğəmbərimiz s.ə.v-in yanında dayanır. Baxın, indidən demirəm, o vaxtı gələndə deyəcəm, elə bir yeganə bir qadındır ki, Cəbrail əleyhissəlam Xədicənin ölümündən əvvəl enir, cənnətlə müjdəliyir və deyir ki, baxın, bunu heç kimsəyə belə vəhi ilə deyilməyib. Yəni, vəhi Peyğəmbərə gəlir, amma Cəbrail gəlir, deyir ki, ey Məhəmməd, deyir, Xədicəyə deyinə ki, deyir, Allah ona salam göndərdi. Bir yeganə qadın. Allah salam göndərdi. Mən də ona salam deyirəm. Onu cənnətlə müjdəli, nə üçün elib cənnətlə müjdələmək üçün? Nə üçün elib Allahın salamını çatdırmaq üçün? Peyğəmbərimiz deyir. Ondan sonra neyin dünyasını dəyişir? O mövzuya gələcək. O hansı ki, çox əziyyətlərdən sonra. Sonra kim qəbul edir? Zeyd ibn Hərisə. Oğluna götürmüşdü. Onunla bərabər bir qadın, bir uşaq. Və baxın, bir həftə ərzində dəvət başlayır. Əbu Bəkir bilir Peyğəmbərimizin qəsdini ki, insanları cəlb eləmək lazımdır, dəvətə gətirmək lazımdır. Və Əbu Bəkir bir həftə ərzində 10 nəfərə yaxın insanı gətirir dəvət. Gələnlər də kim? Osman ibn Affan, Zübeyr ibn Avvam, Talha ibn Ubeydullah, həm gənc, həm zənginlər, Abdurrahman ibn Uf, tacir, Səid ibn Əbu Vəqqas, Əbu Ubeyd ibn Cərrah, hamısı tanınmışlar. Həm gənc, həm də nədir? Tacir, zəkalı, yəni bunlar dəvəti davam etdirə biləcəklər. Baxın, Peyğəmbərimiz sən görün, dəvətdə necə gedir? Hər şey tərtiblə gedir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, bax, belə insan olub. Ona görə də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dəvətə başlayanda yavaş-yavaş nə edir? Dəvəti başladı yaymağa. Amma bu hamısı nə idi? Əlbəttə ki, gizlin idi hələ. Gizlin. Yəni, tam açıqlanmamışdı. Çünki Qureyşin hələ tam nəyə görə açılanma? Allah təala belə əmr edir. Birinci dəvət gizli olmalıdır. Yaxınlar, dostlar, tanışlar. Baxın, elə insanlar gəlir ki, Peyğəmbərimizin ətrafına Əbu Bəkir, hansı Peyğəmbərim sonra onun qızına evlənəcək, Ömər ibn Xattab qızına evlənir, Osman ibn Əffan iki qızını verib, biri öləndən sonra digərini, Əli ibn Əbi Talib öz qızını evləndirib. Görün, Peyğəmbərimizin ətrafında kimlər var? Yəni, düşünün, elələri hidayətə gəlib ki, əlbəttə ki, bu da Allahın nəydi? Yardımıdır. Allah təala görün, necə insanlar, yəni Peyğəmbərimizin ətrafında var. Baxın, Xədicə anamız, yəni düşünün, ümumi hələ 200-ə çatmamışam, 3 il ərzində. İlk önlərdə, ilklərdə İslamı qəbul edən 45 nəfər olur. 28-i kişi, 17-si qadın. Düşünün. Sonra 3 il ərzində 200-ə çatırlar. Və Xədicə anamız da yaşlıydı artıq. Yəni düşünün, haradasa bir 60 yaşına yaxınlaşmışdı. Sumeyyə 55 yaşı. Ondan sonra Əli ibn Əbi Talib 10 yaşı. Abdurrahman of 32 yaş. Çoxu nə idi? 20-25-30 yaş arası. Yəni, hamısı gənclər idi. Baxın, ona görə nə dedilər? Dəvətdə gənclərin rolu böyüdü. Həmçinin qadınların rolu böyüdü. Baxın, Həmzə ilə Ömər ibn Xattab İslamı qəbul etməsinə kim səbəb olur? Qadın. Qadından da rolu böyüdü İslamın əvvəlində. Ona görə də nədir? Baxın, və bu 45 nəfər nədir? Düşünün, hamısı ən məşhur qəbilələrdən. Tanınmış qəbilələrdən. Artıq qəbilələr üçün nədir? Dəvət yayılır. Ona görə də baxın, o gənclər ki, Peyğəmbərimizə yardım etdilər. Bəs biz gənclərin dinimizə yardımı nədir? Deyə bilər ki, mən necə yardım edim? Sən necə yardım edəcəksən? Ən azından dua edə bilərsən. Allahım, sən bizi İslamla şərəfləndir. Peyğəmbərimizin evində kim idi İslamı qəbul edənlər? Əlbəttə Xədicə, qızı Zeynəb, Ümmü Kulsum, Ruqeyyə, Fatimə. İki dənə də xidmətçi. Ona görə deyir ki, Zeyd ibn Hərisə də İslamı qəbul edənlərdən birisidir. Xədicə üçün deyirlər ki, İslamın yarısı. Xədicə üçün bir qadın deyirlər ki, İslamın yarısı idi. Yəni, İslamı qəbul edəndə Peyğəmbərimiz var idi, bir də o var idi yanında. Baxın, o zaman nə ilə fəxr edədilər? Gözəl bir fəxr. Mən İslamın üçüncüsüyəm. Əbu Bəkir deyər ki, mən İslamın üçüncüsüyəm. Səid ibn Əbu Vəqqas deyər ki, mən İslamın dördüncüsüyəm. Obisi deyər ki, mən İslamın altıncısıyəm. Yəni bununla. Baxın, burada bir hadisəni qeyd edeyim. İnşallah yenə bu davam edəcək Allahın izni ilə bu mərhələ götürək. Biraz düşünək. Yəni İslama ilk gəlməyin də əlbəttə faydası çoxdur. Ona görə bir insanı Allah təala
İslam'a şərəfləndiribsə gənc zamanında, buna görə fəxr etməlidir. Bir insan, hər kəs Allah bağışlayandır, amma sən gənc gəlmisənsə, bu Allahın lütfüdür. Baxın, Əşəs İbn Qeys tacir olur Peyğəmbərimizin vaxtında, hələ İslamı qəbul etməyib. Həc vaxtında Peyğəmbərimizin əmisi ilə ticarət edirlər. Abbas hələ İslamı qəbul etmir. Abbas Məkkənin fəthində İslamı qəbul edir. Ticarət edirlər. Həc mövsümündə, o vaxtı həc mövsümü nə idi? Ticarət. Ticarət edərkən aralarında danışırlar, görür ki, çadırdan bir nəfər çıxdı. Namaz qıldı, Allahu Əkbər. Əşəs deyir ki, bu kimdir? Deyir, bu Məhəmməd deyir. Qardaşımın oğlu. Sonra görür, balaca bir nəfər çıxdı. Allahu Əkbər. Əli ibn Əbi Tələb. Deyir, bu kimdir? Bu da Əli deyir. Qardaşımın oğlu. Sonra bir qadın çıxdı arxadan. Allahu Əkbər. Bu kimdir deyir? Bunlar qəribə gəlir, çıxırlar, Allahu Əkbər, namaza dururlar. Deyir, bu deyir, Xədicədir deyir. Abbasla Əşəs ibn Qeyd oturub baxırlar. Bunlar neyini? Bunlar namaz qılır. Deyir, neyinirlər bunlar? Deyir, namaz qılırlar. Yəni, nə deməkdir o? Deyir ki, o deyir ki, mən peyğəmbərəm. Və elə deyir ki, deyir, bütün Farsın və Rumun mülkü mənim olacaq. Yəni, ora qədər İslamı yayacam. Deyir ki, Əşəs, deyir ki, sən buna inanırsan? Deyir ki, deyir. Öz aranda danışırlar, baxın. Yəni, Abbas deyir ki, əmisi, radiyallahu anh, istəyirsən, deyir, səni görüşdürür Məhəmmədlə, söhbət elə. Deyir, yox, öz işimizə davam edir, ticarətimizə. Ticarət eləyir, danışırlar. Baxın, aradan 20 keçir. 20-dən sonra Əşəs İslamı qəbul edir. Peyğəmbərimizin yanına gəlində ağlayır. Yerə yıxılıb ağlayır. Peyğəmbər deyir ki, ey Əşəs, qalx, qalx, İslam hamısını silir əvvəlkiləri. Deyir, Allah and olsun, deyir, ey Allah Rəsul, ona görə ağlayıram ki, deyir, mən İslamda, deyir, 5-ci ola bilərdim, deyir. O gün, deyir, sənin yanına gəlmədim, deyir. Dünya mənə deyir, mane oldu, deyir, 5-ci olmaqda. Dünya mənə mane oldu. Vay olsun mənə, deyir. Vay olsun mənə, deyir. Ömrüm getdi, deyir. Ömrüm getdi, deyir. Ağlayır. Yəni, onunla fəxr edərdilər ki, İslamda İslam'a ilk gəlmişəm. Yəni, gəncsən, vaxtında gəlmişsən İslam'a, bu Allahın lütfüdür. Baxın, deyir, nə olardı, mən o zaman, deyir, sənə, deyir, qoşulmuş olardım, deyir. Mən fürsət əlimdən çıxdı, deyir, baxın. Yəni, ona görə Allah təala sənə bir xeyir qapısını açıbsa, o xeyir qapısından yapış. Fürsətdir. Bilmirsən o qapı sənə nə zaman bağlanacaq. Ona görə də, yəni, insan nə zaman gənc vaxtında Allah ona bu yolu seçibsə, nə gözəl bir şey, bərk yapış ondan. Yəni, ona görə də, İslamda da tez gəlməyin də bir Allahın lütfüdür, yəni. Yəni, biz deyək ki, bizim dövrümüzdə, mən misal üçün elə uşaqlar görürəm ki, atalarla namazda 5 yaşından, 10 yaşından, mən onlara qibdə eləyirəm. Biz o günləri görməmişik, bizim öyrədənimiz olmayıb. Düzdür ya, yox. Ondan sonra nədir? Ədəd artır, çatır 200 nəfərə. Amma Qureyş hələ çox başa düşmür, nə baş verir. Deyirlər ki, nəsə Məhəmməd yığışır, nəsə danışır. Çünki dəvət gizlin gedir. Ondan sonra əmr gəlir. O ənzir əşirətəkəl əqrabin. Birinci nədir? Öz qohumlarından başla. Onu ki, insan dəvət edən birinci ailəsindən başlayar. Atadır, evladdır və ya qohum əqrabatında baxmalısan, onlardan başlamalısan dəvətə, onları insan doğrusunu çatdırmalısan. Peyğəmbərimiz salsan neyini, necə başlasın? Plan qurur, bir qoyun kəsir. Əliyə deyir ki, Həzrət Əliyə, get onları çağır. Həzrət Əliyə səfir kimi idi, yəni səfir. Onu çağır, bunu çağır, Peyğəmbər. Yəni uşaq vaxtdan, bax ona görə deyirəm, uşaq vaxtdan yardım etmək. Bu Allahın lütfüdür, Allah da kimi qismətlər, Əli ibn Əbi Talibə. Uşaq vaxtdan Peyğəmbərimizin yanında. Peyğəmbərimiz yanında böyüyüb, üstəlik indi dəvətə yardım eləyir. Get deyir, Abdülmuttəlibi, Bəni Həşimi çağır. İçərilərində gəlirlər. Qovumlu qovumlarını çağırır. Kişilər və qadınlar. Abu Cəhil çox murdar insan olur, xəbis. Bilir məsələ nədən gedir. Abu Cəhil liderlərdən, amma bilir məsələ nədən gedir. Məhəmməd dəvət eləyir İslam'a. Nəyəsə dəvət eləyir. O deyir ki, mənim mal mülküm əlimdən çıxar. Bilir. Peyğəmbərimiz lazım yığır onları. İstəyir ki, danışsın, deyir, ey Məhəmməd, sus. Abu Cəhil liderdən daxı. Ağzını açmağa qoymur. Sən de bilirəm, deyir, elə şeylər danışacaqsan ki, deyir, bütün deyir, ərəblər bizim əleyhimizə dayanacaq. Ərəblər bizim ziddimizə olsa, deyir, bizim gücümüz yoxdur, deyir, onlarla, deyir, qarşı gəlməyə, deyir. Sus, ey Məhəmməd, eşitməsinlər. Peyğəmbərimiz adına heç nə deyir, yeməyin yiyib dağılırlar. Bir ilk, elə bir ki, yəni bunu etmək istədi, alınmadı. Alınmadı, baxın. Amma Peyğəmbərimiz bilir, bu dəvətdə çətinlər olacaq, şiddət olacaq, dəvətdə problemlər olacaq, haqqı qəbul etmək insanlar olacaq. İkinci dəfə çağırır onları, yığır. İkinci daha az çağırır, 30-a yaxın adam çağırır. Yenə eyni plan, yemək bişirdirir, qoyun kəstirir,
Hədəf edir ki, onları çağır. Onları çağıranda bu dəfə danışır. İlk dəfə deyir ki, innəlhamdülillah, Allah həmd olsun. Bunlar baxırlar, bu nə danışır? Bax, Əhməduhu, əstəinuhu, mən ona həmd edirəm, ondan yardım diləyirəm. Təəccüblə baxırlar bir-birinə, bu nə danışır? Eşitmədiyi sözlər. Ətəvəkkəli aleyhi, mən Allaha təvəkkül etmişəm. Lə iləhə illə hu, vəhdə. Allahdan başqa ibadla haqq məbud yoxdur. Şəriki yoxdur. Baxın, ey qövmüm, ey Abdümənəf, ey Abdümüttəlib. Allah and olsun ki, deyir, mən deyir, Peyğəmbər heç yalan danışmaz. Amma mən başqana yalan danışsam da, heç zaman sizlərə yalan danışmaram. Yəni, onları qəlbini rahat tutur. Allah, tək olan Allah and olsun ki, deyir, mən Allahın elçisiyəm, bütün insanlara, sizə də xüsusi. Vallahi, lətəmutunə kəmə tələmun. Allah and olsun ki, bir gün yatdığınız kimi öləcəksiniz. Və lətubəsünnə, yuxudan qalxdığınız kimi diriləcəksiniz. Və hesaba çəkiləcəksin. Ey bəni Həşim, öz nəfsinizi cəhənnəm ateşindən xilas edin. Ey bəni Abdülmuttəlib, ittəqu ənfusəkum minənlər, ənqidu ənfusəkum minənlər. Öz nəfsinizi cəhənnəm ateşindən azad edin. Ey Abbas, Peyğəmbərin əmsi, nəfsini azad eylə. Ey Safiyyə, Peyğəmbərin bibisi. Orada deyik, ey Fatimə, Fatimə qəbul eləyib. Amma onlara şeyim üçün, yəni ona da deyirəm, yəni öz qızıma da deyirəm, onu da qəbul ediblər. Ey Fatimə, öz nəfsini ateşdən azad elə, baxın. Mal mülkünə istədiyini verərəm, əslində onlara çatdırır. Amma deyir, Allah dərgahına imanla gəlməsən, mən heç nə edə bilmərəm. Baxın, yəni yaxın da olsam, çox gözəl danışır. Abbas başını aşağı endirir, Həmzə başını aşağı endirir, susurlar. Baxın, Abu Talib qalxır, deyir ki, ey oğlum deyir, baxın, yetim vaxtdan böyüdü baxı, ey oğlum deyir. Baxır, ey Məhəmməd, imdi limə umir təbi, nə əmr olunmuşsan, davam elə. Allaha and olsun ki, mən səninləyəm. Yəni, səni qoruyacam, nə qədər həyatdayam. Abu Ləhəb qalxır bu dəfə. Bu nə çirkin sözdür, deyir. Sözündən dön, yəni Məhəmmədi qorumayacaqsan. Deyir, Allaha and olsun ki, deyir, mən deyir, sözümdən deyir, dönmərəm, deyir. Peyğəmbərimiz nəyə aldı? Qəbiləsinin himayəsini aldı. Burada hədəf var. Qəbilə sənə himayətdirsə, heç kimsə sənə toxuna bilməz. Sənə toxunmaq üçün gərək əhd bozulsun, bütün qəbilələr yığışsın. Baxın, susurlar, bəzilər başını aşağı endirir, Peyğəmbərimiz nə edir? Qəbiləsinin himayəsini. Bu nə deməkdir? Bəşəri səbəb. Yəni, səbəblərə sarılmalısan. Yəni, sən elçi də olsan, səbəblərə sarılmalısan. Allah təvəkkül necə olur? Səbəblərə sarılmaqla. Ona görə baxın, yəni, mövzunu burada bitiririk inşallah. Dinləyicilərimiz davamını istəyirlər. Çünki suallarımız da var. Çünki yenə də girsək mövzuya, yəni bunu mərhələ-mərhələ tərtib etmişəm, bitirə bilməyəcək, yarımçıq qalacaq. Baxın, bu nədir? Gizli dəvət. Ondan sonra gəlir açıq dəvət. Ondan sonra gəlir Qureyşin əziyyəti, ilk İslamda şəhid olanlar, Peyğəmbərimiz nələr çəkməyib. Ondan sonra ən son gəlir, əlbəttə ki, Mədinəyə hicrət. Mədinə dövrünə baş verən hadisələr, inşallah Ramazan boyu bunlara toxunaq ki, Peyğəmbərimizə qarşı olan həm sevgimiz artsın, həm Peyğəmbərimizi tanıyaq. Çünki onun həyatını öyrənmək insanın imanını artırır. Çünki o, Allahın seçdiyi sonuncu elçidir. Bundan sonra Cəbrail əleyhissalamda vəhi gətirməyəcək heç kimsəyə, vəhi ilə inməyəcək sonuncu Allahın kəlamı, sonuncu kitab Quran-ı Kerim və deyir ki, İsbiru, səbirli olun, hətta təlqavni əndə həvdi. Hovuzumun başında mənimlə görüşənə qədər deyir, səbirli olun. Peyğəmbərimizin nədir? Tövsiyəsi. Həqiqətən kim istəməz ki, Peyğəmbərimizlə bərabər olsun, belə gözəl insanla bərabər olsun. Bundan sonraki həyatı hamısı bir-birindən gözəldir. Hətta çətin dönəmləri var, çox acınacaqlı dönəmləri var, ac qalan dönəmləri var. 3 il elə bir Məkkədə əziyyət var ki, yeməyə heç nə tapmırdılar, ağacın yarpağını yiyirdilər. Deyir ki, ağac yarpağı yeməkdən, yəni dodaqlarımız, yəni ağzımız içərisi, ağız içərisi, yəni damaqlar deyir, yara basmışdır deyir. Amma deyir ki, mən Allahın elçisiyəm. Yəni demirdi, ey Rəbbim, mən Allahın elçisiyəm, niyə başıma bu gəldi? Deyir ki, Allahın qəza və qədərinə razıyam. Çünki Allah nəyi seçibsə, o bilir kim nəyə layiqdir və necə olmalıdır. Baxın, Peyğəmbərimizi başqası seçə bilərdi. Yox, Allah bilir, elə insan olmalıdır ki, hamısına iman gətirməlidir. Və bütün həyatın çətinliklərini görməlidir, sıxıntılarını görməlidir. Ona görə nədir? Bütün bunlara Peyğəmbərimiz s.ə.v. səbirdə hikmət nədir? Ümməti ən oca olsun. Və ona görə deyir ki, cənnətə ilk girən. Cənnət ilk dəfədir, ona açılacaq.
Ondan sonra ümməti girəcək və qiyamət günü bütün bəşəriyyətə şəfaətçi gələcək. Ey Məhəmməd, Allaha dua elə, Allah deyə hesabımızı başlasın. Düşünün, bütün peyğəmbərlər deyəcək ki, nəfsi, Adəm əleyhissalam, İbrahim əleyhissalam, İsa əleyhissalam, Musa əleyhissalam, nəfsi. Hamısı deyəcək, bizim səhvimiz var, nəfsi. Gedin Məhəmmədin yanına. Çünki Allah onu seçib. Peyğəmbərlər bunu bilir. Ve onu seçib deyir. Çünki bütün bunlara səbrin nəticəsi nədir? Allah dərgahında ucalmaq. Və biz sevməliyik ki, Allah da bizi Peyğəmbərimizin ümmətindən edib. Və onun ümməti ilk cənnətə girəcək. Ondan sonra Peyğəmbərimiz və ümməti cənnətə girəndən sonra diğer Peyğəmbərlərə sıra gələcək. Sonuncu, nədir Peyğəmbərimiz olsa? Biz sonuncuyuq. Əvvəlki ümmətlərə baxanda biz deyir, bir böyük elə bir ki, düşünün, bir öküz düşünün, onun üzərində bir ağ tüküyü deyir. Amma nə deyir? Axırıncıyıq və hamısından öndəyik. Axırıncıyıq, ömrümüz az, hamısından bərəkətli. Əvvəlki ümmətlər uzun yaşayıblar. Amma mənim ümmətimin deyir, ömrü 60-70 arasıdır deyir. Amma Allah da bizə qədir gecəsi verib. Bir gecə 1000 aydan xeyirli. Əvvəlki ümmətlərdə olmayan nemətləri verib. Ömrümüz az, amma əməllərimizin savabı çox. Ona görə deyir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, vaxt gələcək ki, möminin imanını qoruması əlində qızmar kömürü saxlamasından çətin olacaq. O gün deyir, baxın, nədir Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, hər məclis fitnələr zamanı mənim ümmətimin deyir, 50 şəhid savabı qazanacaqlar. Ya Rasulallah, sahabə soruşur, öz şəhidləri yoxsa bizim? Yox deyir, onların etdiyi bir əmələ görə Allah təala sizin 50 şəhidinizin savabını verəcək deyir. Ona görə, yəni fitnələr zamanı, dinin zəif zamanı və yaxud da ki, insanlar bilmədiyi zaman bir şeyi, sən dinə sarılırsan, oruç tutursan, namaz qılırsan, təravih, zikir, dua, bil ki, sənə 50 sahabənin şəhididirsən, onun dərəcəsi verilirsən Allah dərgahında. Sonuncu ümməti, amma ilk cənnətə girən, ilk hesaba çəkilən, Rəsulların ümməti hesaba çəkilmədən heç bir ümmət hesaba çəkilməyəcək. O və onun ümməti cənnətə girmədən nə İbrahim peyğəmbər, nə İsa peyğəmbər, nə Musa, nə Diyar, nə Davud, nə Süleyman, heç bir və ya Nuh və yaxud da ki, Zəkəriyyə, heç bir peyğəmbərə sıra gəlməyəcək və cənnətə girmək. Ona görə biz peyğəmbərimizi sevməliyik. Sevməliyik, onun həyatını öyrənməliyik. Allah ömür versin, onun Amin. Həyatını bitirək. Amin, yaşam. Gözəlliklə, əlbəttə bu qısaldılmış formasıdır. Yəni, hər bir xırdalığa toxunsaq, bəlkə aylar lazımdır ona. Amma əsas baş vermiş hadisələrə toxunur o ki, imanımız zarsın, Peyğəmbərimizi çox sevək və ona ən yaxın olaq cənnətdə. Kimlər yaxın olacaq? İnnə əvlən nəsibi, mənə ən yaxın olanınız. Salavatı çox aldanlar. Baxın. Ona yaxın olmaq nə deməkdir? Firdovs cənnəti. Nə demişdi? Allahdan istəyəndə Firdovsu istəyin deyir. Çünki o cənnət ən yüksəkdir. Və sonra da deyir ki, mənə yaxın olanınız salavat edən olacaq. Baxın, Peyğəmbərimiz hardadır? Firdovs cənnətində. Ona yaxın olmaq istəyən salavat çoxalsın. Rəbbimizə şükürlər olsun. Uca Allah təala bizləri Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdə Firdovs cənnətində olmaq şərəfi ilə şərəfləndirsin. Amin. Gözəl hikməti söz var. İstədim. Bunu həqiqətən də xatırladım ki, insan hər zaman həyatını xeyir işlərə sərf etməlidir. Baxın, yəni heç zaman demək ki, gecdir. Qalan ömrünü insan xeyirli keçirməlidir. Həsən Əl-Basri, salihlərdən birisi, ləqi əraculən, bir nəfərlə görüşür, rastlaşır. Qalik, neçə yaşın var? Kən bələqdə? Deyir ki, 60 yaşın var, deyir. Deyir Həsən Əl-Basri, deməli, deyir, solun yoluna az qalıb. Deyək, innə lilləhi və innə iləyhi raciun. Bizi Allah yaradıb, Allaha qayıdacaq. Dedi, bilirsən mənası nə deməkdir o? Mənasını bilirsən, onun nədir mənası? Onun mənası odur ki, sən Allahın qulusan, ona qayıdacaqsan. Və Allah təala sənə qiyamət günü bütün əməllərin haqqını soruşacaq. O zaman o suala cavab hazırla. Çox gözəl fayda verir. Əhsin fimə bəqi, bundan sonraki ömrünü gözəl keçir, yux farulləkə məmada, keçmişin günahların bağışlasın. Baxın, nə gözəl. İzə əsətə fimə bəqi, amma bundan sonrakini pis keçirsən, keçmişdə olanlar da onun deyir, üzərinə gələr. Nə gözəl bir söz. Ona görə də mömin hər bir anından, halından istifadə etməlidir. Dualar, zikirlər, ibadətlər, xüsusən bu gözəl Ramazanda, Ramazan kimi
fürsətli, gözəl ay ola bilərmi? Əlbəttə ki, yox. Ona görə də gəlin, Ramazan ayında ibadətlərimizi çoxaldağın. Nə qədər çox zikr etsək, o qədər nədir? Orucumuz savablı olacaq. Baxın, gözəl bir sözlə qeyd edeyim. Ədua, duadır, silahul əqviyə və duafə. Dua həm güclülərin, həm zəiflərin silahıdır və mələzül ənbiyə peyğəmbərlərin və seçilmiş qulların sığınacağıdır. Və bihi yusta zəifu kullə bələ. Bütün bəlalar onunla uzaqlaşdırlar. Yəni, duaya sarılmaq. Nə qədər ki, həyatdayıq, gəlin duaları çoxaldaq. Həqiqətən də dua önəmli bir nədir? İbadət deyir. Uca Allah tərəf bizləri hər zaman xeyir işlərdə müvəffəq eləsin. Amin Yaşar müəllim. O zaman suallara keçək. Suallara keçək. Bir dəqiqəlik aramız olacaq. Nəysə, o zaman suallara keçək, bir dəqiqələrdə keçək. Yenə də vaxtımız qalsa söhbət edək. İnşallah. Peyğəmbərimizdən başqa o zaman heç kimə salavat göndərmək olmaz. Salavat Peyğəmbərimiz onun əhl-i beyti. Yəni, Peyğəmbərimizə deyəndə əhl-i beyt onun içərisində girir. Ona görə deyən ki, Allahümma salli və səllim alə Muhammed və alə əli Muhammed. Kimsə deyirsə, məsəl üçün, 1002 dəfə bir zikri edir, sayır onları. Yəni, bu zikri mexaniki deməyə gətirib çıxartmırmı? Saymağa ehtiyac yoxdur. Sadəcə, bəlkə də ibrət üçün kimlərsə sayıblar ki, bax, bu zikri bu qədər filan kəs elədi. Amma saymağa ehtiyac yoxdur. Sən zikirləri dilinlə dinə. Çünki bəzən insan sayanda çaşır, sayı görə hərəkət eləyir. Sən zikirləri dinə, Allah dərgahında yazır. Ehtiyac yoxdur saymağa. Nə qədər çoxdur sən, o qədər savabdır. Aynən də. Hamiləlik zamanı oruç tutmaq olarmı? Hamiləlik zamanı hədisə gəldiyi kimi idəkən lə tutiqan, əgər taqətləri yoxdursa, yəni hamilə qadın, südəmizdirən qadın aftarata, oruclarını açırlar. Əgər taqəti yoxdursa, indi o özü bilir, hamiləliyin ilkin vaxtı var, sonraki vaxtı var, ortaları var, amma çətindirsə, taqəti yoxdursa, tutmur. Salam, mənim yoldaşım işlə bağlı, deməli, Gəncəyə gedib, 5-ci gün qayıdacaq inşallah. Bir nəfər deyib ki, oruç tuta bilərəm, soruşub daha doğrusu bir nəfərdən, o da deyib ki, olmaz. Yox, olmaz deyə bir şey yoxdur. Səfərdə ixtiyar sahibisən. Tuta da bilərsən, tutmaya da bilərsən. Səfərin rahatdır, tut. Çətindirsə tutma. Yenə ixtiyar sahibisən. Bugün tutmayıb, amma tutmaq istəyir. Necə etsin? Tuta bilər yəni. Tutsun. Tutmadığı günün qəzasında Ramazandan sonra tutacaq. WhatsApp-dan bizə yazan dinləyicimiz 4156 Yaşar müəllimin əlaqə nömrəsi. Instagram-dan yaza bilərsiniz hələlik sualınızı. Mən şəhərdə yaşayıram. İşimlə bağlı ailəm rayonda Yaşar müəllimin Instagram-dan. Şəhərdə yaşayıram. İşimlə bağlı ailəm rayonda mən 2 gün orucumu tuta bilmədim. Onun qəzasını bayramdan sonra tutsam orucum qəbul olarmı? Bəli, bəli. Səbəbə görə açıbsa, səbəbi olubsa, tutmayıbsa, əlbəttə, bayramdan sonra tutacaq. Sizin yazdığınız yazıları tərcümə eləmək üçün bizə bilsiniz neçə gün lazımdır. Mümkün deyil, çox sağ olun. Təşəkkür edirik, yazıb bir dinləyicimiz. Allah sizdən razı olsun. Dişlərdə breket olarsa, bu orucu pozarmaya başlamı? Pozmaz, yox, yox, pozmaz orucu. Fatimə anamız haqqında da zəhmət olmazsa bir gün danışardınız. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm indi bu çalışaq bu həyatını bitirək. İnşallah. Yaşar müəllim, mən istiğfar duasını çoxdan niyyətimə görə oxuyuram, amma yuxuda ancaq düşmən olanları görürəm, yuxumdan çıxmırlar. Təmizlənirsən. Demək odur ki, təmizlənirsən. Göz var, həsəd var. Yuxuya görə narahat olma, davam elə. İstiğfar zikrinə davamlı ol. Mən də rükuda la ilaha illallah çox deyirəm. Bu günah olarmı? Rükuda yox, rükuda deyilməz. Rükunun öz zikri var. Rükuda deyilməz. Lə ilah kəlməsin, başqa zamanları denə. Bugün oruç tutub, amma boğazı şişib, nə etsin? Yəni, davam edirəm, deyir. Əgər şişibsə, çətindirsə, açı da bilər. Qəzasını Ramazandan sonra tutacaq. Yəni, müalicəsini alacaq, Ramazandan sonra tutacaq. Saxlaya bilirsə, saxlaya bilər. İndi baxır, durumu özü bilir o durumu. Mümkündürsə, sadəcə yalnız sualları göndərin. Evdən tapılan duanı necə batil edirlər? Bəziləridir yandır, bəziləridir dənizə at. Yəni, o cadurdursa, əgər cadudursa, yəni, bəzən görürsən ki, qarışıq bir şeydir, nə əlün tük qarışıb, daraq qarışıb, çay qarışıb, qarışıb da, yəni, görürsən, bəzən olur ki, dəmir olur, məftir olur, yəni, tapılan şey belə şeydirsə, bu bir. Və yaxud da ki, kağızdır, qarma qarışıq bir şeylər yazılıb. Yəni, güya bəziləri götürürəmsən, bu falçılar ərəbcə yazırlar, cəmaat aldatmaq. Onu nə inirsiniz, onu götürürsünüz, bir yarım litr su götürün. Bir qab. Qabın içərisindən 7 dəfə İxlas, Fələq, Nəs, Ayət-i Rükusi, Fatihə. Bu hərəsini 7 dəfə oxuyun. Yəni, bunu nəyə görədən bunlar oxuyun? Bunu hər kəs bilən surələrdir. Başqa ayələr də var. Ehtiyac yox. Bunlar kifayətdir.
Oxuyursunuz suyun içərisinə, yəni ağzı yaxınlaşır, nəfəs o suyun içərisinə düşsün. Əgər sidr tozu varsa, yaxşıdır. Yoxdursa, sidr tozu olmadan da olar. Sidr tozu dini dükanlara satırlar. Sidr ağacın yarpağı. Sidr tozu varsa, qatırsınız o suya, oxunmuş suya. Həmən tapılan əşyadır, nədirsə, kağızdır, vərəqdir, tükdür, nə bilim, parçadır, dəmirdir. Atır suyun içərisində qalır bir 2-3 saat. Ondan sonra çıxardırsınız, qoyursunuz qurusun. Suyu atın həyətə, yəni o suyu kanalizasiya atmaq olmaz Quran oxunduğu üçün. Atın həyətə, bir ağacın dibinə, bir həyətə. Çıxardandan sonra qoyun kənara, kağız isə yandırın, sınan şey isə sındırın, bəzən yumurta zad çıxır, qab çıxır. Yanan şeyləri yandırın, kəsilən şeyi kəsin, doğrayın, atın zibilliyə və salın. Aynen. Allah razı olsun, deyir Yaşar müəllim. Mən surələr oxuyuram, axşamlar yatmazdan əvvəl ayət öküsünü oxuyuram, üfürürəm. Bu nə dərəcədə doğrudur? Bəli, bəli, yatmamışdan əvvəl Peyğəmbərimiz əsasən buyurur ki, baxın bu kabus yuxu, qorxmama falan, hamısı üçün. Oturduğun yerdə, yəni yatağında oturursan, ayaqların uzanan yerdə, əlini açırsan, İxlas, Fələq, Nas oxudun, bir hərəsini oxudun, üzünə sürtürsən, üzünə, bədəninə, ayaqlarına, yəni övriyyət yeri xarici, bədəninə sürtürsən. İkinci bir də, üçüncü bir də. Bunu Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurub. Maraqlı sualdır, deyir ki, ev heyvanlarını, yəni qısır etmək nə dərəcədə doğrudur, qəbul olunur mu bu? Qısır etmək burada müasir alimlərin fətvaları var, əgər ehtiyac olarsa qısır. Ehtiyacsız qısır etmək nədir? Doğru deyil, haqqına girmək sayılır. Ehtiyacı belə açıqlarına ki, misal üçün deyək ki, elə heyvandır ki, xəstədir və yaxud da bunu atırıb, aparıb başqa yerə buraxsa, bu öləcək. Burada da qalır, daimi balalayır, o sonra balalarını atmağa məcbur qalır, çoxalır. Belə hallarda icazə veriblər. İnsana cin girməsi doğrudurmu? Bəli, doğrudur. Əgər insan özünü dua ilə, zikirlə qorumursa, bir var vəsvəsə, bu bir. İkinci, hər şeydə indi mod olub. Gedirlər falçının yanında, deyir mənə cin girib. Falçı özü elə cindir. Girməyə ehtiyac yoxdur. Falçı özü, yəni bu yolun yolçusudur, şeytana ibadət eləyən. Falçının zanının yanına getməyin. Falçılar nə edirlər? İndi sonra şey deyim, maraqlıdır. Dinləyici hamısı deyəcək ki, düz deyirsən. Çünki gedir falçının yanına, falçı deyir ki, səndə deyir cadu var. Gör kim deyir cadu var. Bu idi, adam da yata bilmir. Gecə yata bilmir, gündüz yata bilmir. Mən necə təmizlənim? Deyirəm, kim deyib səndə cadu var? Deyir, falçı deyib. Falçı özü saxtakardır, şeytan ibadə eləndir. Sənə bunu deyir ki, sən hər zaman onun yanına gedəsən yenidən, məndə cadu var, gəl o cadunu təmizlə. Onları qapınızdan içəri buraxmayın. Nə edirlər? Baxın, cadu ilə gəlir əlində, şeytanlar ilə bərabər, sənin gözünü azdırır, evinə atır, evindən çıxardır, deyib, sən də evindən çıxardan şifanəyin arxasında. Adam deyir ki, mən də evində şifanəyin arxasında. Ömrü billah buranı hər gün təmizləyirəm. Haradan atıldı cadu? Elə özü orada da qoyurlar səni aldatmaq üçün. Niyə hər zaman onlara bağlı olasan? Onlara qapıdan buraxmayın şarlatanları. Hə, yəni cadu var, yəni cin girmə var. O da ki, pisə hansı hallarda ola bilər? İnsan heç dua zikir eləmir. Ümumiyyətlə, bütün gün cadukarların qapısındadır, pis işlərlə məşğuldur. Amma normal namaz qılan insan, gündə duaları edən insana girməz. Və yaxud da necə girə bilir? Kimsə kimsəyə şiddətli cadu edib, bu da bunun da duaları zəifdir, ibadəti zəifdir. O zaman toxuna bilər. Ən çox da bu olur cadukarlıqla. Kimsə kimsəyə paxıllıqdan dolayı cadu elətdirir. Getməyin. Kim? Baxın. Peyğəmbərimiz buyurur sallallahu əleyhi və səlləm. Mən ətə kəhinən əv arrafən. Kim bir falçının, sehirbazının, yəni bu şarlatan yanına gələrsə. Bax, gəlməyi belə. Onun 40 gün namazı qəbul olunmaz. Yəni namazın savabları gedir. Sonra, üstəlik onun dediyini təsdiqləyərsə, inanarsa falçıya, artıq Məhəmmədə endirmiş Quran-ı kərimi inkar etmişdir, küfr etmişdir. Yəni dindən çıxır, tövbə edin, getməyin onların yanına. Bu din deyil, bu iman deyil, bu sizi aldadır. Şeytan sizin imanınız getsin, onunla bərabər cəhənnəmdə olasın. Onun yanına gedən insanların 99%, 99% heç zaman xoşbəxt olmayıblar. Hamısı şikayət edir, bəla, müsibət. Axı, tapdı mən evimdə. Nə faydası oldu onu tapmağına? Özü qoyub, özü çıxardır da. Nə faydası oldu? Deyək ki, falçı tapdı. Nə faydası? Təmizləndin? Yox. Sən özünü təmizlə, dualarla, zikirlərlə, heç o tapılmasa belə sənə onun təsiri olmasın. Baxın, la havlə və la quvvətə illə bilə çox önəmlidir. Yəni, bunu mən demirəm, ha. Yəni, mən bu işlə, bu iş sahənin, deyək ki, şey də deyiləm, mütəxəssə. Yəni, məşğul olanlar var, təmizləyənlər var, İslam ölkə bunu bilənlər var. Hamısının ortaq tövsiyəsi nədir? Qorunmaq üçün,
La havla ve la kuvvete illa billah. Temizlenmek için varsa belə, təhsini zayıflatmak için la havla ve la kuvvete illa billah. Dilinizden düşürmeyin. Hələ bununla kifayetlenin diğerlerine inşallah toxunacağım. Peygamberimizin hayatı çok şirindi, gözeldi. Bunu kutaraq falçılardan güzel bir veriş size söz veririm. Ramazanın son 10 günü de olsa edeceğim. Onların çoxunun bu necə deyirlər, sizi aldatmasını, insanlar aldatmasını sizinle beraber paylaşacağım. İnanmayın o saxtakarlara, falçılara. Falçı kimdir? Eğer bu falçı əlamət olmuş olsaydı, dində olmuş olsaydı, niye Allah'ta Kur'an-ı Kerim'de lənət deyir, şeytan əməl deyir? Aydındır. Bir dinleyicimiz de yazır ki, maraqlıdır deyir, sizden xayiş edirəm, bacardığınız kadar cadu, tilsim, lənət işleriyle məşğul olanları təhdid edin, sıxın onları. Vallahi mən dua edirəm. Dua edirəm ki, Allah'ım sən dinleyicilerimizi olan şerrinden koru. Amin. Birinci dinleyicilerimize dua edirəm, çünkü onların bizim üzerimizde haqqı var. Ne, bizi dinleyirlər, dəstək verirlər. Sonra da hamısı için. Her zaman ben dualarımı dedirəm, siz de dualar edin. Allah'ım sen onların her zaman ümumiyyətlə baxın, İhlas Fələq Nas surası ne üçündür? Elə onlardan korunmaq üçündür de. Qulavuzu birə bin nəs, qulavuzu birə bil fələq. Yani bunları çox-çox oxumaq lazımdır. Evde oxuyun, ayetel kursunu çox-çox oxuyun. Baxın salihlərdən birisi, məşhur alimlərdən birisi elə gözəl səslə evde oxuyurmuş ayetel kursunu. Axırda evde olan o cin, şeytan dözə bilmir. Deyib, sən deməyirsən ki, gözəl səsin var, hə? Deyib, bəli, gözəl səsin var, hə? Nə deyirsən? Neyə görə? Narahat olurlar, qaçırlar. Oxuyun. Aynen. Deməli, bir dinləyicimiz yazdı ki, həyat yoldaşım, özü burada yoxdur, mənim pula ehtiyacım olarsa ona bildirmədən işləyib pul qazana bilərəmmi soruşur. Yalnız mən həmin dinləyicidən soruşdum, sizə heç mi pul yollamır həyat yoldaşınız, yəni sual dəqiq olsun deyənə. Deyir, yo, dün, məsələn, dünən gedib, pul qoyub gedib. Ama yenə də... İcazə almaq lazımdır. Belə məsələlərdə ər arvad bir-birinə xəbər olar. Xəbərsiz işləmək nə deməkdir? Qoy ərinin xəbəri olsun, ona deyə, mən işləyirəm, ehtiyaclarımız var, xəbəri olmalıdır. Bir də bu, düzdür, suallarımız çoxdur, onu qeyd edeyim. Bax, bu son günlərdən mən nəyi mən gördüyümü deyirəm. Bəzi qaynanalar, Allah onlara hidayət versin. Evlənəndən sonra oğlu və ya qızı, güya şirinlik olacaq deyə gedirlər falçının yanına. Göy şirinliği edəcək. Yəni, bunlar bir-birini sevsinlər. Əşi, bunlar bir-birini sevib evlənib də əl çəkdi onlardan. Yəni, o mənadakı əl çək, yəni, əl çək, yəni, gedir falçının yanına. Falçı da yaxşı bunlar bir dənə cadı eləyir. Ailə dağılır. Bir-birini sevmirlər. Nifrət sonra deyir ki, niyə belə oldu? Sən şirinlik adı altında getdin axı ailələrini körladın. Niyə gedirsən sən falçıya? Və yaxud da ki, oğlu üçün eləyir. Niyə? Oğlum birdən məni az sevər. Mən gedirəm şirinlik duası. O elələri var, oğlunu cadı edib 5-6 il sonra aydın olub ki, oğlu əziyyət çəkir, Quran dinləyib, oxuyub, dualar. Sən demə, anası deyir ki, mən şirinlik üçün cadının yan, falçının yanına getmişdim. Məhv eləyib evladını. Şirinlik, zat yoxdur belə şey. Nə şirinlik? Şeytan olan yerdə şirinlik olar. Falçı şeytana səcdə eləyir. Bu şeytana səcdə eləyir de şirinlik ola bilər. Heç vaxt şirinlik ola bilmər. Yalan söhbətdir. Şirinlik adı altında sizi aldadırlar. Bir dənə də qənd qoyurlar cadının üzərinə. Deyir ki, bak görürsən, şirinlik elədim. Əşi, qəndin altında nədir bəs, yaxşı? Şeytan. Aynen. Deyir ki, mən hal-hazırda tıxacdayam, heç cürə su ala bilmirəm, yanımda meyvə suyu var, onunla aça bilərəm. Əlbəttə aça bilərsiniz, əlbəttə aça bilərsiniz. Yəni, yanınızda nə varsa, maşında onunla aça bilərəm. Bəli, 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 əlbəttə. Sadəcə, xurma ilə açmaq müstəhəbdir, xurma yoxsa su ilə aç. Hər hansısa bir şeyini aça bilərsiniz orucu. Belə bir qayda yoxdur ki, xurma ilə açmadım, orucum sayılmır. Yox, elə şey zat yoxdur. Nə ilə siz aça bilərsiniz? İmsakda mədəsi ağradığı üçün dərman atmaq məcburiyyətində olub, amma vaxtdan bir dəqiqə keçmişdi. Orucumu ama saxlayıram deyir. Qəbuldur mu? Qəbuldur. Yəni bir dəqiqə olur. Bəzi kalendarlarda bir dəqiqə oyan buyan oynayır. Narahat olmayın. Hə də, bəlkə saatda oynayıb. İnşallah Allah qəbul eləyər. Yaşar müəllim, mənim belə bir sualım var sizə deyir. Bəs deyir, bəziləri Quranla fala baxırlar. O nə dərəcədə doğrudur? O saxtakarlığın pik nöqtəsidir. Yəni saxtakarlığın pik nöqtəsidir ki, belə falçılar da var. Gör insanlar nəyin aldadılar. Quranla deyir fala bax. Quranla fala baxmaq olur. Quran-ı Kərimdə Allah Tala deyir ki, oxu. Nəs surəsində, Fələq surəsində düyün vuranların şərindən sənə sığınıram. Dua elə deyir. Baxın, cadukarlar üçün, falçılar üçün, qorunmaq üçün enən surə ən birinci hansıdır? Fələq surəsi, Nəs surəsi. Onlar da indirir ki, onlardan qorun. Bu deyir ki, mən
onunla baxıram. Bu saxtakarlıdır, bu pik nöqtəsidir ki, cəmaatı aldadır. Quran-ı Kərimdə belə şey yoxdur. Quran-ı Kərim deyir ki, Əl-Bəqərə surəsi 102-ci ayəni oxuyun. Kim bu işlə məşğul olursa, onun axirətdə heç bir payı yoxdur. Yəni cənnəti qazanmayacaq, lənətlənib. Quranla necə baxa bilər? Açdı Quran ayəsini. Yazılıb ki, misal üçün vah, misal üçün önümdə ayə. Velakinnal habbebe ileykumul iman. Allah sizə imanı sevdirdi. Hə, burada nə var falçılıqdır? Hamısı saxtakarlıqdır, belə şey yoxdur. Orada nəfs fikirləşmək olar Yaşar müəllim. Hamısı saxtakarlıqdır. İnanmayın, bəzi falçılar var ki, özünü dini xadim. Olan hepsinin nələrini görmüşəm mən. Elərini görmüşəm ki, həccə gəlib, desinlər ki, bu həccə gəlib. Həccə gəlib, həcc eləmədi, bütün günü yatdı oteldə. Ad olsun ki, bu məşhur falçı da həccə gəlib. Elərini də görmüşük biz. Yəni saxtakarlığın gör pik nöqtəsinə ki, deyəcək ki, mən həccdə də olmuşam. Bax. Hətta onların mən bir neçəsə yaxınlaşmışdım. Sonra mən bildim ki, falçılıqdır. Yəni çox uzun illər əvvəl deyirəm ki, əgər yaxşısansa, kömək lazım, mən səni aparım tavafa. Nə tavaf, nə daş atmaq deyir. Mən belə şey inanmıram ki, deyir. Mən deyir falçıyam, mən gəlmişəm ki, ad olsun deyir. Özüm mənə etiraf eləyir. Hacı falçı. Nəysə, pulunuzu heçiniz gəlir. Avtobusda yatdı. Yəni, baxın, o vaxt avtobusla gəlirdilər, neçə illə və. Azərbaycandan çıxıb, gəlib avtobusla. Bütün Saudi Ərəbistanı, yəni həc əməlləri, Tavaf, Mina, Arafa, heç birisində avtobusdan enmədi. Ekarus gəlirdi, orada da yatdı elə. Falçılıq barədə çox soruşurlar dinləyicilərimiz. İnstagramda yazdılar, inşallah. Yəni, falçılıq barəsində gözəl verişimiz olacaq. O, bu falçıların bütün o, necə deyərlər, saxtakarlığını açacağım sizə. Çox nümunələr mənə göndərirlər, şəkilləri, çoxunu saxlamıram. Baxın, elə telefonumda varsa bir neçəsini oxuyaram sizlərə. Çox maraqlıdır belə, hətta ərəbcə də güya yazırlar. O barədə inşallah verilişim olacaq Allahın izniyle. Daha geniş söhbət eləyərik. Yaşar, mən belə bir sual var ki, mən qurban kəsmək istəyirəm, kasıb ailə tanımıram. Siz mənə köməkliyə edə bilərsiniz mi? Edə bilərəm, bəli. Mənim nömrəmə yazsın. Nömrəmi yazsın, köməkliyə edərəm. Heç problem yoxdur. Mənim nömrəmi deyirəm, amma ki, yəni həmişə Ramazan sonunda deyirəm ki, Ramazanda biraz ibadət eləyək. 050-205-1113. Aha. Belə bir sual var. Mənim yoldaşım deyir, tez-tez küsür və öz atası evinə gedir. Ayrılacam deyir. Vay, vay, vay. Bunun üçün hər hansı bir dua var mı? Onun üçün birinci Allah islah eləsin. Doğru deyil. Ayrılacam, gedirəm, mən getdim, sən gəldin, nə bilim, qapıdan çıxdım. Bunlar, yəni, ailə məsələsində ciddi baxmaq lazımdır. Yəni, ailə bir böyük bir müəssisədir, ailə məsələsində ciddi yanaşmaq lazımdır. Yoxsa mən getdim, sən qaldın, olmaz belə şeylər. Çoxlu zikr eləsinlər Allahın izi ilə. Lə həvlə və lə quvvətə illə billə zikrinin açmadığı qapı yoxdur. Zikr çoxalsınlar. Bir də ki, ailə barədə məsuliyyəti anlasınlar ki, ailə barəsində Allah Taala hər bir insanı hesaba çəkəcək. Dinləyicimiz soruşur ki, xahiş edirəm onu mən qeyd edeyim. Çox önəmlidir bu. Baxın, ailə dağıdanlar üçün qısa deyim, yəni bu çox önəmlidir. Ailəni səbəbsizlə dağıdanlar şeytanların dostudur. İblis, buyurur Peyğəmbərimiz sağ olsun, İblis hər günsə iblisin ərşi deyir, dayanır dənizin üstündədir. Harada biz bilmirik. Hər səhər deyir, öz ordularını göndərir, o kafir cinləri göndərir. Birisi axşam toplanırlar. Birisi deyir ki, filan kəs filan günah elədi, deyir tövbə eləyər. Filan-filan elə, tövbə elə. Birisi gəlir, deyir ki, ərlə arasını söhbət, nifaq saldım, onları boşaltdırdım. Deyir, onun başına tac qoyur ki, bax, bu məqama sən çatdın, deyir. İblisə ən yaxın olan kimdir? Ər arasını, yəni ən yaxın olan o kafir cinasıdır. Ər arasına nifaq salıb ailəni dağıdanlar. Ona görə səbəbsiz yer ailəsini dağıdanlar elə iblisin dostlarıdır. İblisin yoldaşıdır. Bu həm ərə aiddir, həm qadına aiddir. Və yaxud da ki, bəzən də olur ki, Allah islah eləsin, səbəbsiz yerə qaynana qaynata boşaltdırır. O da doğru deyil. Yəni səbəb olmadan ailəni dağıtmayın. Ailəni qurmaq çətindir, dağıtmaq rahatdır. Ona görə dağıtdınız, bəs nə oldu? O bərəkət olmayacaq. Ona görə də baxın, mən gedirəm, filan gedirəm. İblisin yoldaşı, dostu olmayın. İblis, yadda saxlayın ki, İblis bizim üçün xeyir istəmir. İblis istəyir ki, biz cəhənnəmdə yanaq. Çünki Allah da deyir ki, səni cəhənnəmdə yanacaqsan. Deyir ki, mənə möhlət ver. Qiyamət gününə qədər Allah ona möhlət verib. Amma qiyamət günü iblis nə deyəcək? İblisin məşhur xütbəsi var. Nə deyəcək? Mən sizi çağırdım, çağırışıma cavab verdiniz. Mən sizə bugün heç nə eləyə bilmərəm. O gündən qorxun. Ailəni səbəbsiz yerə dağıtmayın.
Bugün saat 19:30-da açmalıyıq, amma iftara amma dəhşətli dərəcədədir. Tıxac var hal-hazırda şəhərdə. Şəhər dayanıb demək olar ki, Yaşar müəllim, çox dinləyicimiz yazır. Əlində heç nə yoxsalar belə, o iftar vaxtı niyyət etsinlər ki, orucu açdım. Yani oruc açılsın. Yəni hal-hazırda yanınızda, əlinizdə heç bir şey yoxdursa. Heç bir şey yoxdursa belə, yəni suyu yoxdur, xurması yoxdur, nə bilim bir konfeti yoxdursa, bir şey yoxdursa, o iftar vaxtında niyyət elə ki, iftar açdım ki, açılmış sayılırsan niyyət edəndə. Ona görə də baxın, işə gedən insanlar, bilirlər misiniz, axşam vaxtı tıxacma, onu hər zaman yanınızda bir xurma götürün, şəkər götürün, konfet götürün orucu açmaq üçün. Amma heç nə yoxdursa, o zaman neyinirsən? Niyyət edirsən ki, iftarı açdım, bəs salam. Ha, sadəcə niyyət edirsən ki, iftarım açdım. Orucum bitdi, iftarımı açdım, bəli. İnanılmaz tıxac var, xahiş edərdik hal-hazırda da bizə eşidirsə dövlət yopumusu əməkdaşları kömək etsinlər. İnsanlar oruçlu şəkildə yollarda qalıblar. Salam deyir dinləyicimiz, cadu artıq olunubsa hansı zikir və yaxud duanı oxumaq lazımdır? Cadu olunubsa belə, İxlas Fələq Nas, Ayətil Kürsi dilinizdən düşürməyin. Evinizdə qoyun, indi hər kəsin telefonu var, maşallah elə zamanımızda. İnterneti var, Wi-Fi var, yəni qoyun evinizdə Əl-Bəqara surəsi oxunsun. Əl-Bəqara surəsi möhtəşəmdir. Əl-Bəqara isə gün ərzində oxunsun. Əl-Bəqara surə oxunan yerdə cinlər, şeytanlar qalmaz. Bu ilk addım. Sonra zikir. Bax, lə həvlə və lə quvvət illə billəh, əstəğfirullah, sallallahu əleyhi və səlləm. Bunların hamısı nədir? Təmizləməyə yardım edir. Quran oxu, gecə namazına qalx, Allaha dua elə, bəlkə də sənə kimsə gəlib ruki oxumadan belə təmizləndin. Yenə də, bax, bunları edirsən, yenə də. Yəni, evində bir böyük bir qab götür, bir su deyək də, yəni çiməcək, sənə yetəcək su. Yəni, deyək ki, 10 litr, yəni bir vanna deyək, nə deyək, suyu isit, necə istəyirsənsə. Sidir tozun varsa yaxşı olar, tapırsansa, tapmırsansa onsuz da olar. Həmən suya ağzı yaxınlaşdırırsan, oxuyursan, baxın. İxlas, Fələq, Nas, Ayətil Kürsi, Fatihə. Bunu hər kəs bilir. Onu oxudun. Oxuyandansa o sudan çimirsən, yuyunursan, evi təmizləmək olar, evi fısıldatmaq olar bu pəncərələrin kənarlarına və yaxud da ki, təmiz bir suya elə, o sudan iç. Bunlar hamısı təmizlənmək üçün səbəbdir. Əgər o da olmursa, Quran oxuyanlar var, ruki oxuyanlar var. Onlar gəlsin, sənə oxusunlar. Yəni, Ramazandan sonra əgər lazımsa, kimsə ruki oxusun, heç cür təmizlənmirsə, Ramazandan sonra əlaqə saxlasınlar, mən onlara yardım edirəm. Amma Ramazandan sonra, Ramazan ibadət vaxtıdır. İndi heç kimsə məşğul etmək olmaz. Özü də tıxacda qalıb deyəsən dinləyicimiz, deyir ki, kəşki mağaza olardı, heç kimsə su alıb paylayardım insanlara. Niyyət et kifayətdir. Yəni, oruc vaxtında niyyət et kifayətdir, narahat olma. Sabahdan bu tıxaclara diqqət eləyin, çox xahiş eləyirik dövlət yol polisi əməkdaşlarından ki, bu saatdə insanlar tıxacda qalmasınlar, rica edirik, yəni oruçlu oluşdu, tıxacda dayanıblar. Tıxac yaranı, inşallah tıxacda yaranı açılacaq olan şeydir, amma zikirləri çox açsınlar. Bax, tıxacdır, fürsətdir. Mən yemək yerə və soram, zikirdir. Zikir. Tıxaclarda da zikir eləyin, fürsətdir. Yemək yedikdən sonra Fatihə surəsini oxumaq olarmı evdə? Yemək yedikdən sonra dua edilir. Yəni, Fatihə oxusun, hər zaman oxumaq olar şəfa üçün, İxlas surəsini, Fələq, Nas, Ayət-i Kürsi. Yeməkdən sonra dua edin. Peyğəmbərimiz nə deyədi? Əlhəmdülillah. Yəni, öz dilində şükür edəmiz. Allahım, bunu yedizdirdiyinə görə, bu nimətlərə görə sənə həmd sənalar olsun. Bax, bu gözəl bir duadır. Yəni, Əlhəmdülillah, ət'amənə və səqanə, Allah bizi yedizdirdi, bizi içizdirdi. Bu, belə gözəl dualar edir. Amma iftara getmişsə, qonaq çağırıbsın kimsə, onlar üçün ayrı bir gözəl dua var. Baxın, bunu istifadə edin. Nə deyərdi Peyğəmbərimiz s.ə.v. kimsə onu qonaq çağıranda? Aftarəndəkimi saimun. Hər zaman süfərinizdə oruç tutanlar oruc açsın. Baxın, əkələ taamukumul əbrar. Yeməyinizi hər zaman xoşpak insanlar yesin. Sonra sallət aleykumun mələkə, mələklərin xeyir duası üzərinizə olsun. Çox gözəl bir dua. Qonaq çağırıblarsa bu duan edin. Necədir? Süfrəniz hər zaman oruçlanlar olsun, yemək yesin, pak insanlar yemək yesin və mələklərin xeyir duası üzərinizə olsun. Öz dilimizi edə bilərik. İş görəndə, TV-yə baxanda, nəsə edəndə zikr edə bilərəm mi? Edin. Yetər ki, zikr edin. Yetər ki, dildən düşünməyin. Yetər ki, zikr edin deyirsiniz. Belə bir sual var. Valla, suallar çoxdur. Dinləncələr inciyirlər, amma valla çoxdur. Çatdıra bilmirəm. Mənim yaxın qohumum mənə bilirəm ki, bəddua edir. Onun mənə təsiri olurmu? Əgər sən onun haqqına girməmsənsə, bəddua qəbul deyil. Yəni, istəyir gəyib Kəbənin qapısından sallansın. Uca Allah atala adildir. Yəni, sən onun haqqına girməmsənsə, bəzi insanlarda fürsətdir. Deyin, bir sən neyin edirlər? Sənə bəddua edərim, ha, qorxuzur. Biri vardı, neyin edir cəmatı? Sənə adımı yazmışam siyahıda, birincisən. Kəbəyə gələn sənə bəddua edəcək. Adam sənə
haqqına girməyəndən sonra bax kimsən, kimsə incitməmisən, haqqına girməmisənsə, al Rəbbimiz o qədər adildir ki, getsin Kəbənin qapısından sallansın etsin. Allah qəbul etməz. Hə, sən onu incitmisənsə, haqqına girmisənsə, təcavüz etmisənsə, yəni zülm etmisənsə qəbul. Yoxsa indi mod düşüb. Mən sənə bəddua edərəm. Et bəddua. Mən sənin haqqına girməmişəm. Haqqa girməyəndən sonra heç kimsənin bədduasını Allah qəbul etməz. Mən nəyə gedirəm? Bəzi insanlar var, bəzi dinlənlər istifadə edirlər. Onlardan birisi var idi, yəni adını çəkmirəm. Nə inirdi cəmaət nə ilə qorxuzurdu? Yəni kimsə deyəndə ki, sənin bu əməlin səhvdir, zəng elə, sənin adın sırada 5-cidir. Gedirəm umraya. Hə, çox yaxşı, xoş gəldin, get. Bəlkə qəbristanlıqları sən bədduandan sonra insanlar ölüb. Bu saxtakarlığıdır. İstifadə etmək. Yəni qısa sən kimsə haqqına girməmisənsə, getsin Kəbənin önündə bəddua etsin. Vaxtı. Faydası yoxdur. Suzluq getdi, damarlar islandı, Allahın izi ilə savablar yazıldı. Allah qəbul etsin. Amin. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhed ben la ilahe أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله يا للسلام يا للسلام يا Ey şəriksiz olan uca Rəbbimiz, günahlarımızı etiraf edərək sənə təslim olduq, sənə döndük, sənə sığınırıq, ya Rahim, ya Rəhmən. Günahlarımız çox olsa da bizlərə rəhm eylə, bizləri tərk etmə, bizdən üz çevirmə. Ey Rəbbimiz, səndən diləyirik. Şəhadət edirik ki, sən Allahsan, səndən başqa ibadlə haqq məbud yoxdur, sən təksən. Heç kəsə möhtac qalmayan, doğmayıb doğulmayan və tayı bənzər olmayansan. Ey Rəbbimiz, sənin sonsuz salamın və xeyir-duan olsun Peyğəmbərimizə, onun əhl-i beytinə. Ey Rəbbimiz, biz özümüzə zülm etdiyi günahlarla, əgər bizi bağışlamasan, bizə mərhəmət etməsən, biz şübhəsiz ki, ziyana uğrayanlardan olarıq. Ey Rəbbimiz, ey əzəmətli adlar sahibi, miskin qul kimi səndən diləyirik. Sənə müti itaətkar yalvarışlara yalvarırıq. Ey Rəbbimiz, ey Mövlamız. Axı bizim səndən başqa ilahımız yoxdur. Üz tutazı başqa qapımız yoxdur. Axı biz sənin təkliyinə şəhadət gətirmişik. Sənə inanmışıq. Ey mərhəmətlən ən mərhəmətlisi, ey mərhəmətlən ən xeyirlisi, bizləri əff eylə, tövbələrimizi qəbul eylə. Ey Rəbbimiz, bizi hesab günü əzabından qoru. Bizləri, atanalarımızı, bacı qardaşlarımızı və bütün möminlər əff eylə. Bizə vəd etdiyin o gözəl cənnətinlə mükafatlandır. Qəbr əzabından, nəfsimizin şərrindən, çirkin əməllər etməkdən, olmuş və olacaq bütün şərlərdən sənə sığınırıq. Ey Rəbbimiz, bizə güclü iman, gözəl əxlaq, hidayət, vicdan, ağıl, təqva, sağlamlıq, xoşbəxtlik ver. Ey Rəbbimiz, özümüzdən aşağıda olanlara xor baxmaqdan qoru bizləri. Kasıblara, ehtiyacı olanlara yardım etməyi, onları sevməyi və onların halını başa düşməyi bizlərə nəsib eylə. Ey Rəbbimiz, səndən çox razıyıq, çoxlu şükürlər olsun, həmd sənəli olsun sənə, hər halımızda, hər halından razı qalan kəslərinə eylə bizləri, bütün işlərimizi xeyirli uğurlu eylə. Ey Rəbbimiz, ya Xaliq, ya Əziz, ya Qahhar,
Müslümanlar hakkında şaya yayanlar, fitnəkarlık törədənlər, qəsdən yalan söyləmək insanlar arasında fitnə salanları Allah'ım özün cəzalandır. Gizlində başqara düşmənçilik edən kəsləri özün cəzalandır. Bizləri müsibətlərdən, sıxıntılardan, problemlərdən, zülmə məruz qalmaqdan qoru. Ey Rəbbimiz, bütün xeyir qapılan aç üzümüzə. Bizi o kəslərdən et ki, qəlbi bütövlükdə sənə bağlıdır. Qəriblərimizi sevginlə doldur. Bizləri gecə namazı qılanlardan elə. Ey Rəbbimiz, sən əzəmətlisən, qüsursuzsan, səni nə qədər tərifləsək azdır. Sən elə özün özünü tərif etdiyin kimisən, tayın bərabərin yoxdur sənin. Ey Rəbbimiz, ya Vadud, salih dostlarımızın sayını artır. Səni sevənlərə sevdir bizləri. Ya Razzaq, ya Samad, nemətlərini bol-bol ver bizə. Ruzumuzu bərəkətli elə, bizləri şərəfli, hörmətli olan kəslərinə ilə, ya qarib, ya mucib, dualarımızı qəbul etməklə bizləri sevindir. Ey qəlbləri yönəldən Allahım, qəlblərimizi sənə itaətə yönəld. Allahım, səndən həm bu dünyada, həm də axirətə salamatlıq diləyirik. Ey Rəbbimiz, qulağımızın, gözümüzün, dilimizin, qəlbimizin və zinanın şərindən sənə sığınırıq. Ey Rəbbimiz, Peyğəmbərin Muhammed sallallahu aleyhi ve sellemin istədiklərini səndən istəyir. Sığındığı şərlərdən sənə sığınırıq. Kömək istəməyə layiq olan sənsən. Bəndlərinə zamin olan yalnız qüdrət sahibi sənsən. Ey Rəbbimiz, əxlaqsızlıqdan, pis istək və ehtiraslardan, ədəbsiz əməllərdən sənə sığınırıq. Ey Rəbbimiz, sən bağışlayansan, səxavətlisən, bağışlamaq sevənsən, bizi bağışla. Ey Rəbbimiz, bizə ən bol ruzunu ixtiyar çağlarımızda və ömrümüzün sonlarında bəxş elə. Ey Rəbbimiz, günahımızı bağışla, evimizi geniş, ruzumuzu bərəkətli elə. Ey Rəbbimiz, səndən fəzilətini və rəhmətini istə. Həqiqətən onların sahibi yalnız sənsən. Ey Rəbbimiz, yaratdıqların varlığın sayı qədər sənə çoxlu həmd sənalar olsun. Səndən çox razıyıq. Ey Rəbbimiz, sənə mömin kimi qovuşanlardan eylə bizləri. Evimizə bol ruzi bərəkət, qəlbimizə sevgi, mərhəmət, xəstəmizə şəfa, subay gənclərimizə gözəl ailə qurmağı nəsib eylə. Ey Rəbbimiz, mal dövlətimizi, övradlarımızı çoxalt və bizə bəxş etdiyin bərəkətli ilə ömrümüzü sənin itaətində keçirməklə uzat və əməllərimizi gözəlləşdir, günahlarımızı bağışla, həyatda bizi ancaq xeyir işləri qarşılaşdır. Ey Rəbbimiz, sən öz rəhmətinlə bütün sıxıntılarımızı aradan qaldır. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru, əminamanlığımız, müstəqilliyimiz, dövlətçiliyimiz daim olsun. Üç rəngli bayrağımız hər zaman yüksəklərə dalğalansın Allahım. Sən bizim əskərlərimizi qoru. Sən bizim qazilərimizi qoru, vətən müharibəsində şəhid olanların şəhadətini qəbul elə, dərgahında ən yüksək məqama yetişdir. Allahım, sən bizim Ali Baş Komandanımız İlham Əliyev cənablarını qoru, işlərində müvəffəq elə, uzun ömürlər bəxş elə Allahım. Allahım, dualar etdik dinləyicilərimizlə bərabər, ya Əkrəməl Əkrəmin, ya Həyyə Qayyum, ya Zəlcəlal və İkram. Sənə həmd olsun, dualar etdik dinləyicilərimizə bərabər, biz acizlərin dualarını qəbul etməklə bizi Ramazan gecələrində sevindir. Amin, amin, amin.